Fırçalar. Buluşta ne var? 6. Azdı. 7. Azdı. 8. O da azdı. X. X nedir? iPhone X. Haftanın 5 günü. Akşam saat 6'dan 8'e kimi? Akşam ameliyatında. iPhone X'u da bilersiniz. Elçin ve Gülşen. Onlar hardadı. Bunun başında neyse var. Hiç bak ananı bu kadar gözletmiyor bu. Elçini gizleden kadın kimdi? Kardeşinizin yoka çıkmasında şüphelendiğiniz biri var. Beri var. Hemin kadın stüdyoya gelecek mi? Doğuş Naiden'in yanına gitti. Doğuş, hoş gelmişsin. Hoş bulduk canım. Doğuş'la bir bağlı 13 yaşında bir hatıra bölüşmek istiyorum. Düşündüm ki Doğuş'la aç kalacak, nefesi çatmayacak. Nenneyle alayım, Doğuş'la buradan helasıyla alayım. O zaman yürüyordum. O görüşte neler oldu? Egemden bu kadar ona azap vereceğini bilseydim, Doğuş'tay ağlamıyor. Bak ağlarsan ben üzülürüm. Biz senin için buradayız. Komşunuz açken tok yatmayın. Günün birinde siz de aç kalırsınız. Az sonra sen aktarırım da. Diyez tamaşaçılar. Vallahi diyesen tamaşaçılarım da istirahat eləmir, mən də istirahat eləmirəm. Baxıram hər gün studiyada maşallah olsun. Hoş gördüyü hər kəsi gözəl bir gün diləyirəm sizə. Hər zaman hər birimiz iş başında olaq. Nə qədər istirahat olsa da bir gündən artıq evdə qala bilmirəm. Qeyd edeyim ki, Asim axtarılırdı dünən. Gəlsin şəkli ekrana Şahin. Gülşən, Gülşənin anası, gəlin keçin əyləşin burada. Dünənləri mən efir deməli göz dəydi ha mənə. Bak göz dəydi, gördünüz? Gözümə nəsə düşdü. Teymurov Asim Rasimoğlunun atası gəlir bura studiyaya. Dedilər efir bitəndən sonra dünən. Mən necə həyəcan keçirdim, mən necə, çünki nə dedilər mənə? Bir də gördüm bizim əməkdaşlarımızdan biri gəlib deyir ki, ay Xoşqədəm xanım, ata ağlayır, ata özünü öldürür ki, bəs oğluma deyin çıxsın, anası ölüb. Siz təsəvvür eləyin ki, Xoşqədəm nə vəziyyətə düşdü də? Dünənlər bir efirdən sonra yarım saat özümə gələ bilmədim ki, ay Allah, oğlunun dərdi ananı nə vəziyyətə saldı? Bilirsiniz ki, Asim keçən həftənin 4-cü günü evdən çıxmışdı. Teymurov Asim Rasimoğlu şirkətə gedir, maaşını alır, əmək haqqısını alır və gəlir neftçilərə qədər sonra yoxa çıxır. Və deməli, qardaş da gəlib bizim studiyamıza ki, kömək eləyin. Gəldi, burada axtarışımız gedir, müxtəlif yerlərdən zənglər gəlir, Bakıdan, Gəncədən müxtəlif yerlərdən zənglər gəlir və efirin bitməsinə, Gəncədən ən son zəng Gəncədən gəldi ki, Asimi Gəncədə görmüşük, efirdən sonra ata belə, mən artıq dedim ki, bitdi, yazıq qadın, oğlunu görmədən dünyasını dəyişdi. Asim tapılıb əziz tamaşaçılar. Gəncədən tapıldı və Allaha şükür edirəm ki, ana da ölməyibdir. Sən demə, ata özü gəlib burada elə deyirmiş, ana ölüb eləməyibdir.
xahiş edirəm, nəzərə alın ki, biz də insanıq. Bizim əsəblərimiz var. Bizim ürəyimiz var. Siz bilin ki, mən nə qədər ağladım o qadın üçün efirdən sonra. Nə qədər həyəcan keçirtdim. Zəng eləyirək, hansı ki, əməkdaşlarımız qeydiyyata alıbdır. Onlar tamaşaçıları qeydiyyata alır deyə mən onlarla əlaqə qura bilmirəm. Ki, zəng eləyim, öyrənim, nədir məsələ? Lütfən. Bəlkə də mən inanmazdım, amma o atanın göz yaşlarını, ata necə ağlayırmış. Dedim, kişilər də qadınlar üçün belə ağlayarmış. Onun üçün hər göz yaşına da inanmaq olmuş. Dəhşət, şükür Allaha yenə. Salamatdırlar Tahir Məli. Amma sadəcə hər birinizdən xahiş eləyirəm. Amma belə şey düzgün deyil. Belə şey etməyin. Çünki həqiqətən də mənim və bu verilişdə çalışan hər bir insanın çəkdiyi əziyyət heç nə ilə ölçülməyən bir əziyyətdir. Və bir də sizin stresinizi də yaşamaq nəzərə alın. Yenə də gözünüz aydın olsun. Aysim tapılıb Gəncədən, əziz tamaşaçılar. Ata bizim üçün tort göndəribdir. Çox təşəkkür edirəm. Bizə heç bir şeyə ehtiyacımız yoxdur. Önəmli olan odur ki, ana sağlamdır, balası da anasının yanına gələcək. Bizim ən böyük uğurumuz budur. Hamı tapıldı. Zeynəb ana tapıldı dünən. Bir günün içində. Bir günün içində Asim tapıldı. Amma bu Gülşən tapılmır ki, tapılmır. Niyə, ay Təhminə xanım? Niyə bu Gülşən tapılmır? Hamı tapılır. Efirdə görən kimi zənglərin əlindən dayanmaq mümkün deyil. Özə yayın bu istisində, insanların tətildə olduğu bir vaxtda. Hamı tıqlanıb sən axtarramın qarşısına bizə baxır. Və sən axtarramında necə bir proyekt olduğunu bilirsən ki, könüllü üzvləri hər üç evdən ikisində sən axtarram var. Bu nə məsələdir? Heç nə bilmirə başına dönüm. Qız elə bu kapalı yerdə də qız üzərə çıxmır. Yox, kapalı yerdə deyil. Hər yerdə də axtarış var. Löhpətən tərəfdə də 10-cu bölmədə hər yerə axtarır. Heç arda da yoxdur. Həmçinsin bu. İççilərimiz həmçində yoxdur qız. Haradadır bilmirəm, üzərə çıxmır. Kimin əlində də haradadır çıxmır. Valla, bir evdə də problemimiz də olmuyor. Xoş yerdə qalır. Bəlkə qızımın başına bir iş gəlibdir. Çünki bizə bu Gülşəndir dediklərinin arxasınca əməkdaşlarımız, kollektivimiz getdi və sonunda məlum oldu ki... Xoş edəm, hamı nömrəsi qızım bilir. Heç kəsi də getməsin mənə sarı gələn. Heç kimə də zəngəlim, heç kimə də ələqə sablamın. Bilmirəm qızım başına nə iş var, xoş edəm, mənim qızım üzərdə olsa hamı nömrəsi zəngəlir. Sarı gəlsəydi, getməzdi. Yox, üzərdə olsa gələrdi, yox. Bir saniyə, anaya imkan verək. Üzərdə olsa o qızım hamı nömrələrini bilir, yaxınlarımızı zəng eləyərdi və yaxud öz yaxının əvvə... Bəlkə qız haradadır? Kim? Neçə? Haradadır deyirəm onda. Qız mı? Kimin əlindədir onda? Bilmirəm, xoş gedəm xanım, sənə qurban bilmirəm. Bəlkə bir istəyən olub, sizə elçiliyə gəlib. Hə? Bir xatırlayın görüm. Çoxdan elə bilim, məsələ, keçən haqqəsəb olmuşdu, mən razı olmadım. Kim idi sizin qapınıza gələn? Qapıya gəlməyiblər, uzaqdan uzaqa nəsə deyiblər, söz atıda mən razı olmamışam. Keçəni, 14 yaşında. Kim idi o şəxs? Elə bir rəfiqəmin batısının uzaq qoxunları idi, nəsə, o alınmadı, nə də razı olmadı, qırağa çəkildi, yaşı az olaraq qırağa çəkildi o insan. Gülşən bilirdimi ki, onu o adam istəyir? Bəli, bilirdi. Gülşən nə dedi? Mama dedi, sən nə deyirsən, o olacaq, və səlam. Hələ onun nə yaşı var idi, xoş edəm xanım. Amma ana, sən nə deyirsən, o olacaq, nə demək istəyirdi, getmək istəyirdi? Yox, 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 yox. Şıxıya və Gülşən Elman qızı axtarılır, əziz tamaşaçılar, iyun ayının 14-də.
Oğlan söhbət elədiyini mənə də dedilər. Dedilər, xala, parkın başında bir dənə oğlan, qara koftalı, üzündə bir kərə saqqalı bir oğlan söhbət eləməli, görüblər. Bunu da... Nə vaxt, evdə olanda? Yox, qaçan mamadan 2 gün, 3-4 gün bundan qabaq. Mən yəni, qaçmadan, evdən çıxmadan 3 gün əvvəl, deməli, Heydər parkında... 2-3 gün əvvəldə uzaqlaşıb, mənə məlumat çatdı, mən onun üstə bunu danladım. Təpindim buna düz söz. Dedim, bir də sən belə hərəkətin mənim qulağıma gəlir. Oğlan, soruşmadın ki, qızım oğlan kim idi? Soruşdumdan sonra dedim, amma yaxınlaşdım, mənə söz demək istedim, mən yaxınlaşdım. Oğlan kim idi? Küçədən, vallahi, yoldan keçən? Ha? Yoldan keçən idi. Bilmədim, xoş gedəm xanım. Mənə kapan, yəni, qız mənə onu dedi, tanıyıram, münasibətlərim var. Yoxsa elə yoldan keçənlə nə söhbət eləyəcək o? Bilmədim, bax onlar mənə çəkinəcək bari, deyilmədim. O 3 gün ərzində qızında bir dəyişiklik, bir nəsə telefonlarda qalmaq, bu kimi şeylər hiss etmədin? Yox, onu hiss eləməyim budur, yoldaşımın prostatör, mənim prostatörü əl vurmurdu. Bəlkə də gizlin yaza poza gibi silə bilə bilmərəm, xoş gedəm. Yaxşı, oğlanın bir xarici görünüşünü təkrar deyə bilərsiniz? Dedi qonşuq mənə ki, bəs mənim qardaşım oğludur mu, yoxsa qohum mu, uzaqdan qızını görüb, Heydər parkın içində qara koftalı bir balacada sifətində tük olan oğlana söhbət edib. Mən də onu, həmən o söhbətdən 1-2-3 gün qabaq bunu xeyirli mən danladım, düz söz, mən ana olaraq. Düzəyə. Dedim, belənçə hərəkət eləmək, qızı istəyərlər, qapıya gəlirlər, ondan sonra kimlənsə, kimlə söhbət eləmək olar qızım. Başqa problemi, xoş gedən falan bilmirəm, bilsə məni, bir ay neçə gündür, mən göz yaş döyməli. Aydındır. Şıxıyeva Gülşən Elman qızı axtarılır. Əziz tamaşaçılar, tanıyan bilən varsa, bax, qaynar xəttimizi görürsünüz. Sosial şəbəkələrdə hesablarımız var. Yazın, məlumat verin, anonimlik qorunur. Əgər Gülşəni bir gizlədən varsa və ya yerini bilib gizlədirlərsə, bilsinlər ki, bunun özü belə cinayətdir. Bunun özü belə cinayətdir. Gülşənin 15 yaşı var, Gülşən az yaşlıdır. Onu gizlətmək, onu saxlamaq qanunsuzluqdur, adam oğurluğudur və həbsdir sonu. Onun üçün də anonimlik qorunacaqdır. Mən xoş gedəm Hidayət qızı olaraq sizə deyirəm ki, anonimlik qorunacaqdır. Qaynar xəttimizi görürsünüz, bizimlə əlaqə saxlayın, əziz tamaşaçılar. Çox istəyirəm ki, tapılsın Gülşən, çünki İstəmirəm ki, bu küçələrdə bu qız kimlərin əlinə düşsün. Mən həftə sonu Lerikdə Naidənin yanında olanda Naidənin başına gələnləri eşidəcəksiniz. Bir az sonra Naidə danışacaq. Evində ola-ola, yanında atası ola-ola bu cür belə deyək, ictimailəşmiş bir mövzu olduğu halda burdan Naidənin yanına gedib ona o təkliflər eşidəcəksiniz. Ona görə 15 yaşlı bir balaca balamızı, qızımızı qorumalıyıq. Varsa, bilirsinizsə, haradadırsa, kiminsə yanındadırsa, söz verirəm sizə. Anonimlik qorunacaqdır. Bizə zəng edin və qonaqlarımız var. Qonaqlarımızın təqdimatı ilə elişə başlayaq. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkil Orxan Kəngərli studiyamızdadır. Əməkdar artist Nahidə Orucova studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Tahir Əlirzayev studiyamızdadır. Sosiolog, fəlsəfə üzrə fəlsəfə doktoru Kifayət Cəbi qızı studiyamızdadır. Yazıcı, dramaturq Elnurə Abdullayeva studiyamızdadır. Həmkarım Məhəmməd Əli Qəribli studiyamızdadır. Bir az sonra Medeiro Hospitalının qulaq-burun-boğaz baş və boyun cərrahı Tural Hacı Mirzəyev studiyamızda olacaq. Mən, bir dəqiqə. Doğuş Naidənin yanına getdi. Ay Allah, doğuşdan xoş gəlmişsin. Xoş bulduk canım. Doğuş ilə dil bağlı 13 yaşında bir xatirə bölüşmək istəyirəm. Düşündüm ki, doğuşlar ac qalacaq, nəfəsi çatmayacaq. Nənə ilə nəliyəm, doğuşlar oradan xilas ilə nəliyəm. O zaman yeriyirdim. O görüşdə nələr oldu? Əgəndən o qədər ona əzab verəcəyini bilsəydim, doğuşlar ağlamayın. Ağlarsam mən üzülürüm. Biz senin üçün buradayız.
Komşunuz açken tok yatmayın. Günün birinde siz de aç kalırsınız. Az sonra sen aktarırım da. Şalar, bu duşta ne var? 6. Azdı. 7. Azdı. 8. O da azdı. X. X nedir? iPhone X. Haftanın 5 günü. Akşam saat 6'dan 8'e kimi? Akşam ameliyatında. iPhone X'u da bilersiniz. Doğuş Nayden'in yanına gitti. Ay Allah! Doğuş dayı, hoş gelmişsin. Hoş bulduk canım. Doğuş Bey'le bir bağlı 13 yaşında bir hatıra dönüşünü istedim. Düşündüm ki Doğuş Bey aç kalacak, nefesi çatmayacak. Nenneyle alayım, Doğuş Bey'i buradan hilas ile alayım. O zaman yürüyordum. O görüşte neler oldu? Egemden o kadar ona azap vereceğini bilseydim, Doğuş Bey ağlamıyor. Bak, ağlarsam ben üzülürüm. Biz senin için buradayız. Komşunuz açken tok yatmayın. Günün birinde siz de aç kalırsınız. Az sonra sen aktarırım da. Çünkü her biriniz Nayda için bir ürəksiniz, yardım edirsiniz. Mən indi bilmək istəyirəm hesaba nə qədər pul ödənilib, bura nə qədər gəlibdi. Ümid edirəm ki, mənə əməkdaşlarımız şad xəbər deyərlər ki, Nayda üçün lazım olan bütün məbləğ yığılıb. İnşallah. Nayda bizim hamımızın qızıdır. Xüsusilə də mən çox istəyərdim ki, lirikdən olanlar, bilirsiniz, hər rayonun belə deyə, üzdə olanı, o imkanlısı, öz rayonunun hamısı bizimdir. Azərbaycanın bütün bölgəsi bizimdir. Söhbət ondan getmir. Amma bütün hər tərəfin də işini görmək gücündə olmayan insanlar var. Nəsillər var, kəndlərdəki qohumları var. Da deyir ki, imkansız şəxsə yardım eləmək, baxmaq birinci onun yaxınının borcudur. Yəni öz qohumlarının borcudur. İndi o kontekstdə yanaşsaq, sözsüz ki, Lerikdə də imkanlı adamlar var, xeyirxah adamlar var, iş adamları var, kömək istəyən eləyənlər var. Yəni bunları demək lazımdır. Sözün açığı Tahir müəllim, mən istəyərdim ki, onlardan elə kimsə o siz dediyiniz zəng eləsin, desin ki, ay xoş gedəm, qızım, bacım, anam, mən eləyirəm. Çox güman ki, eləyəm. Gözəl istirahət mərkəzləri var. Təsəvvür edin, mən orada götdüm. Bilmirəm, orada necə gözəl istirahət mərkəzləri var. O istirahət mərkəzləri elə belə tikilməyibdir ki, o istirahət mərkəzlərinə böyük pullar qoyub və onun o pulları qoyan Allah can sağlığı ilə özlərinə nəsib etsin insanlardır. Bəlkə də onlar baxmırlar, yaydı, hamı tətildədir, əziz tamaşaçılar. Bəlkə də tətildədir, ona görə insanların çoxu, deyil, bax. Tural bəy də tətildən gəlibdir, qapqara qaralıb, zaqaralıbdır, qəşəng bronz olubdur, Allah bizə də nəsib etsin, biz də gedək, amma mən Naxçıvanda bronz olmaq istəyirəm, Azərbaycan, Duzdağda, Azərbaycanın rayonlarında. Onda çimərlik açılıb. Hə, Naxçıvanda açılıb, nə danışırsan? Naxçıvanda da bilər. Və belə Naxçıvanlı yanımızda olur. Getmişik Naxçıvanda o YouTube verilişini çəkdim. Xoş qədəmli bir gün. Siz mənlə getmirsiniz, axı mənlə getmək lazımdır. Baxdın sən o verilişə? Baxdın, baxdın. Necə idi? Biz olmuşuq da bir yerdə Naxçıvanda. Yox, bir yerdə olmuşsan, xoş qədəmli bir günə YouTube-da baxdın. Necə idi? Çox yaxşı, ağladım. Gördün, heç Naxçıvanı ilə təqdim eləyən olmamışdı. Təbii ki, siz yaxşı təqdim açıq başqa cürdür də. Amma Uzunobada yaxşı bir dəm çimərliyə açılıb. Necə qarşıladı Naxçıvan sizi? İnanın, o insanlar, o qadınlar, o duzlar, görürsünüz. Doğrudan necə meyir var. Orada sizi bir yerdə getmişim, mən görmüşəm. Gecə saat neçədə düşəndə çox reytingli verilişdir. Kim meyir var, görmək istəyir, geçin Naxçıvanı. Yox, o hamıya aid deyil. Yox, o hamıya aid deyil, Tahir müəllim. Sadəcə olaraq... Mən dəhşətə gəlir. Yəni, Naxçıvanı.
cəmaatı, yəni söhbət hardan, söhbət hardan gəldi, hara getdi? Sadəcə olaraq Naxçıvan cəmaatı məni çox istəyir və onlar elə bilir ki, mən onların qızıyam. Hamıya o aid deyil. Mən elə insanlar var ki, tanıyıram ki, yanımda, məsələn, gözümün önündə olubdu. Mən o insanları görmüşəm ki, heç belə geri də qayıdıb baxmayıbdılar. Baxmayaraq ki, belə deyək də, tanınan insanlar da olub. Elə bağlamır. Sizin tələbəliyiniz də orada keçib. Yəni siz də çox sevirsiniz. Ona görə də Naxçıvanla. Yəni mən Naxçıvandan sən axtarıram bağlamır. Mən Naxçıvan 16 yaşımdan Naxçıvanın. Mənə hələ bu dəqiqədə elə bilirlər ki, Naxçıvanlıyam. Yazırlar ki, xoş gəldim. Sən bizim elin qızısan. Deyirəm mən Naxçıvanlı deyiləm. Orada təhsil almışam. Amma Allah o cəmaatın canını sağ eləsin. Qəhrəman cəmaat, əl açıq cəmaat. Nurlu, ziyalı, savadlı. Nə bilim, mən çox sevirəm o cəmaat. Elə bilirəm ki, mən sənət adamlarına çox böyük hörmətləri var. Nə bilim, bilmirəm. İllər öncə mən getmişdim, çox məşhur bir demirəm, bir müğənnidə var idi, açıq deyil də yanımda illər öncə. Mən onu görmədim, ona görə də bilmirəm də, nə bilim, nəyisə. Ümid edirəm ki, hər kəs... Siz orada nə görmədiniz, onu deyin. Aysa, nəyi görmədiniz? Ay, xoş gəlin. Deyin orada nə görmədiniz. Yaxşı mənada hər şeyi gördüm. Hər şeyi gördüm. Mən ümid edirəm ki, elə Naxçıvanımdan da Naidəyə kömək edənlər olacaqdır. Mən istəyirəm ki, bu həftənin sonu Naidə üçün artıq start verilsin, o ev tikilsin. Biz, Gülşənin şəkili gəlsin, Naidə hazırdır mı sujet? Biz Doğuş bəylə keçən həftə getmişdik. Gülşənin şəkili gəlsin, əziz tamaşaçılar, 15 yaşlı balamız ya gizlədilir, ya özü üzə çıxmır. Mən bilmirəm, bu ana... Nə qədər həqiqətləri deyir. Zeynəb ananın da qızı çıxıb həqiqətləri demişdi dünən burada. Amma inandırım sizə ki, bu gecə oxuduğum mesajların 70-80 faizi Zeynəb nənənin döyülməsi ilə bağlıydı. Ona verilən əzablarla bağlıydı. Mən şəxsən şok oldum. Yəni, düşünün, mən siz... Həqiqətlə, xoş gədəm xanım. O qızın anasını qarşılamağına... Efir qarşısında o qədər əsəb geçirdim ki, o ana gələndə onun ona olan o münasibətini gördüm. Ən azından anasını axtaran, ağlayan qadın anasına sarılmalıydı. Kartı soruşdu da, dedi ki, pensiya kartı. Fikri kartın yanında qalmışdı. Nəysə, yəni indi deməyim odur ki, mən bilmirəm Gülşənin anası burada nəyi bizdən gizlədir, amma sizin hər birinizdən xahiş edirəm. 15 yaşlı balamız küçələrdədir. Küçələrdədirmi? Haradadır deyə bilmərəm. Amma tanıdığınız, bildiyiniz, bəlkə qonşunuzda, bəlkə yaxınınızda qorxmayın. Anonimlik qorunacaqdır. Zəng edin. Qaynar xəttimiz, bax, yazılır, tez-tez efirdə gedir və Gülşən əgər mənə baxırsa, anası ilə görüşmək istəmirsə, bildikləri var, anasından qaçırsa, bil ki, Gülşən arxandayam, yetər ki, zəng edə və bütün sirləri aç, kömək edək sənə. Naidəyə. Dönəcəyik. Sahibə xanımı dəvət edim studiyaya. Sahibə xanım, gəlin. Çünki mən barışıq demişdim. Hər iki tərəf gəlib və hər iki tərəfin vəkili buradadır. Sahibə xanım tərəfdən vəkil mən xahiş etmişdim Orxan Kəngərlidən. Və o cümlədən bizim digər qarşı tərəfin vəkili Yunis bəy səhv etmirəmsə. Buyurun Yunis bəy, sizi də dəvət edirəm studiyamıza. Axsaqqalımız, gözəl insan. Gələn kimi dedi ki, ay xoş gedəm xanım, barışıq olsun, ev bitsin. Vəkillər birinci növbədə barışığı təklif etməlidirlər. Gözəl ənənə qoydunuz, bax bu vermişdir. Bəli, barışığı. Çox gözəl ənənə. Gözəldir, görürsünüz, xayməl. Vəkillər birinci barışığa çalışırlar, istənilən halda. Bəli. İstənilən halda, bax, bugünkü gündə də çox gözəl nümunə olacaq mənə elə gəlir. İnşallah, əgər nəticə olsa, mən hələlik cəhd edirəm, Tahir müəllim. Mənə elə gəlir həll eləyə bilərlər, elə məqsəd? Əlbəttə ki, əlbəttə ki, vəkil istəsə. Əgər qanunu başa salırsa, məsələn, bəzən mənə deyirlər ki, xoş gedəm xanım, elə bizim məhkəmə işlərimizlə bağlı mənə sual verəndə, mən deyirəm ki, əzlərim, birinci mənim vəkilim var. Yəni, praktika, yəni bu illərlə xoş gedəm jurnalist kimi fəaliyyət göstəribdir, o vəkil kimi fəaliyyət göstəribdir. Bəli, xoş gedəm Bakı Dövlət Universitetinin hüquq fakültəsini bitiribdir. Qanunları bilir, məhkəməyə müraciət etmədən öncə qanunları incəliyir. Ondan sonra da xahiş edir vəkilindən ki, siz də baxın, mən onun perspektivi varmı? Əgər qanunda mən gedib
uduzacağımsa, heç o məhkəməyə müraciət eləməyim. Elə olub mu? Bəli, dəfələrlə, dəfələrlə biz, mən əgər, yəni və ya burada mənim udma şansım və ya haqsızlığım, haqsızlıq belə, onu belə biz müzakirə edirik. Və vəkillə də özümün bildiyimi bir tərəfə qoyuram, vəkillə də mən belə deyək, müzakirə edib ondan sonra harasa gedirəm. O cümlədən bu tərəf istənilən bir məsələ ilə bağlı. Vəkillə sən müzakirə etməlisən. Təbii, vəkilin də, vəkilimiz də, vəkillərimiz də vicdanla yanaşıb doğruları deməlidir ki, bax, bəli, sən dövlətə pul keçirəcəksən, sən bunu eləyəcəksən və mən burada əmək haqqı alacağım. Amma bir məsələ var. Perspektiv neçə faizdir? Düzdür. İndi bu məsələyə dönəcəyik. Yunus bəy də özü də biləcəkdir ki, qəyyumluğun, rayon icra hakimiyyətinin verdiyi qərarla bugün uşaq gizlədilir. Heç bir məhkəmə qərarı olmadan qəyyumluğun verdiyi, o qəyyumluq ki verilib ha, nənəyə, onun qərarına zid getməyin nəticəsi nədir? Onu danışarıq. Amma Naidə. Naidiyə gedək hələ öncə. Həftə sonu getdik Naidənin yanına. Əziz tamaşaçılar, hər birinizdən xahiş edirəm ki, bugün bitsin Naidənin evini 5-ci gün. İstəyirəm efirdən sonra gedən təməli qoyulsun o evin. Lütfən bu sujetə baxa-baxa da evinizdə bizim zəng eləyin, nömrələri yazırlar bizim əməkdaşlarımız. Həmən nömrəyə yönləndiriləcəksiniz. Necə gələcəksiniz, necə ödəyəcəksiniz oldu. İndi isə sujeti izləyək. Əziz tamaşaçılar, biz yenə də Lerikdəyik, yenə də Naidə üçün gəlmişəm, amma tək gəlməmişəm. Mən Naidəyə söz vermişdim ki, 11 yaşından sevərək dinlədiyi Doğuş bəy də onun görüşünə gətirəcəm. Bugün Doğuş bəy də mənimlədir, çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox sağ ol ki, məni eşitdin, mən Naidəni eşitdin əslində. Naidəni qırmadın, gəldim, minnətdaram. Və qeyd edeyim ki, təkcə Doğuş bəy yoxdur, eyni zamanda biz rayonun memarı ilə birlikdə bura gəlmişik, o da bizimlədir, baxacaqdır bizim deməli, bu ev üçün nə lazımdır, necə tikiləcəkdir onun planı. İnşallah ki, gələn həftələrdə artıq Naidənin evinin təməli qoyulacaq, inşallah Allahın köməkliyi ilə. Kənd də gözəl. Necə gözəl kənddir, necə gözəl yaşıllıq, necə gözəl dağlar. Müvəqqət sığınacaq üçün burayı nəzərdə. Burada necə quracaqsınız? İndi bu Naidə ilə də, sizlə də razılaşaq. Əflatun mənim gələndə dedi ki, o fövqəladanın çadırı var. Hər şey şəraitli zaddır. Ola bilsin, təxtə ilə zadla. Onun üçün müvəqqəti bir sığınacaq eləyəriz. Yəni, deyirsiniz ki, müvəqqətdə sığınacağı burada nəzərdə tutmuşsunuz. Mal heyvanın doğrusunu tövlə, boş tövlədir. Bu, həman adamın bu evin yəsi ilə də söhbət eləmişik, danışmışıq ki, bu... Həmşəlik verir. Verir, həmşəlik yox, müvəqqəti olaraq verir. Müvəqqəti. Ay Allah, Doğuş dayı, xoş gəlmişsin. Xoş bulduk canım, nə yapıyorsun? Arzuma çatdırdı, xoş gedən anda məsələ deyil. Ağlıma gəlməzdi ki, hayal etdiyim, ancaq şəkillərdə gördüyüm Doğuş bəyi real görəcəyəm. Doğuş bəyi ilə bir bağlı 13 yaşında bir xatirə bölüşmək istəyirəm. Mən Doğuş bəyin fanatiydim. Şəkillərini hər zaman dükkandan götürürdüm, alırdım. Bir dəfə də pulum az idi. O zaman 6 kalitkə deyilən, yəni paçqə deyilən 6 dənə şəkil olurdu. Dükkana getdim, Doğuş bəyin şəkillərini gördüm, 2 kalitkə şəkil aldım, digərlərinə pulum yetmədi almağa.
Ay, düşündüm ki, o zaman 13 yaşım var idi. Düşündüm ki, doğuş bilet burada aç kalacak dükkanın içinde. Çölə çıxmaq istəyəcək, ac qalacaq, nəfəsi çatmayacaq. O sarafanın içindədir, dükkanın içindədir. Mən nə ilə nəliyəm? Doğuş bəyib oradan xilas ilə nəliyəm. Daim qızına dedim ki, sən dükkan yəsini tüt dilə, mən şəkilləri oxuruyum. Şəkilləri oxuradım, qaçdım orada. O zaman yeriyirdim, doğuş bəyin şəkillərini oxuradım, qaçdım. Qaçdım, sonra mamam işdən gəldi, 3 gün keçdi, mamaya dedim. Dedim, doğuş bəyin şəkillərinə uğramışam. Doğuş dayı, ağlamayın. Sizə qurban olaram, ağlamayın. Xayiş edirəm, ağlamayın. Onsuz da Xoşqədəm xanımın televizorda nənə video göndərdilər. Onun o göz yaşlarını gördüm. Dedim, əgər mən Xoşqədəm xanımı bu qədər ağladığını, yəni bu qədər ona əzab verəcəyini bilsəydim, ondan sizə müraciət eləməzdim. Bax, ağlarsan mən üzülürüm. Biz senin için buradayız. Bilmirdim, bir gün bu vəziyyətə düşərəm, yatağa düşərəm. Necə olur ki, belə bir vəziyyətə düşdün, Naidin? Xəstəlik düşdü. 8-ci sinifə qədər məktəbə gedirdim. Xəstəlik düşdü, mənim kimi bir çox uşaq elə xəstəliyə tutuldu. Ayağımı elə ki, yerə vururdum, barmaqlarımı yerə vururdum, amma arxa taban hissəsini yerə vura bilmirdim, ayağım çevrilmirdi. Sonra xəstəlik tam mənə güc gələndən sonra, yəni anamı çağırdılar ki, məktəbə, bunu məktəbdən çıxardım, bunu xəstəlik tutubdu, özümü saxlaya bilmirdim, belim ağrıyırdı, yıxılırdım. Mamam məni məktəbdən çıxartdı. O zaman anam 13 yaşım olanda xəstəlik xəstəliyinə tutuldu. Mən anamı atmadım. Gəldim anamla Lerikə. Mən hər zaman fədakarlıq eləmişəm. Anam üçün elədim bunu. O zaman anana baxdım. Bəli. Anana divarı tuturdum o zaman. Tam yeriyə bilmirdim. Divarı tutub yeriyirdim. Məsələn, bəli. Biraz belim ağrıyırdı, otururdum. İməliyə, mama üçün yemək bişirirdim, onun qabağına yemək gətirirdim. Mama o zaman yatağda idi. Sonra mama öldü, mənə baxan olmadı. Zaman-zaman, demək olar ki, haradasa 3 il olar ki, mən yorxana düşmüşəm. Qəlbinlə, ürəyinlə, düşüncələrinlə, təfəkkürünlə sən inanılmaz bir, möhtəşəm bir qızsan. Bax, bunu biləsən. Möhtəşəmsən. Ola bilər ki, sən bu günləri qolun, ayağın bu vəziyyətdədir. Sən yeriyə bilmirsən, sən iş görə bilmirsən. Amma Naidə, sən onu unutma ki, sən burada bir çoxlarından üstünsən. Mən deyərdim 99%-dan. Mən bunu deyə bilərəm, Doğuş bəy. Bəy yox, Doğuş abi. Ben bey olamadım. Bey olmak gibi benim derdim yok. Ben abi olmak istiyorum. Benim için abi, benim için babasın. Ya, ben bir şey demek istedim. Xoşqədəm xanıma kadar benim döymediğim qatı yoktu. İki kardeş, bir bacı, üç xala, bir dayı. Hamısından da büyük nəslim var. Ben Xoşqədəm xanımdan gördüğüm heç bir oğlumdan, heç bir adamdan görmedim. Ben bir şey söylemek istiyorum. Biraz yaşayan biri olarak söylemek istiyorum. Bu dünya kimseye kalmıyor arkadaşlar. Yarın öbür gün hepimiz şu toprak olacağız. Hiçbir şey kaybetmezsiniz. Komşunuz açken tok yatmayın. Günün birinde siz de aç kalırsınız. Her biri bir parça ekmek getirse her gün. Ne kaybedersiniz ya? Verdikçe çoğalır, verdikçe çoğalır. Mənə bir günə qədər heç kəs çörə vermədi, ancaq tolumla çörə aldım, atam gətirdi, 22 kilometr ayağından gitti, çörə aldı, gətirdi. Nə əkərsən, onu biçərsin bu həyatda. Gün gelir böyle olmayacağımızın bir kanıtı, şurada ayağın kayar. Ne kolun tutar, ne bacağın tutar, ben sana söyleyeyim. Hiçbirimizin engelli olmama gibi bir lüksü yok. Her an hepimiz engelli adayıyız. Ah,
Mənim ən yaxın dostum sənsən, bunu biləsən. Kömək edəcək. Mən burada gəlib çay içəcəm. Sənin evin burada qurulandan sonra qonaqlığı mən verəcəm burada. Özüm öz əllərimlə plov dəmləyəcəm. Nayidə sənə. Elə bilirsən, mən yemək pişirə bilmirəm. İki sənədə bir. Beş sənə oldu, beş sənədə üç dəfə yaptı. Yəni? Məni biabr edirsən. Eylirəm. Tabii, eylirəm. Yəni, mən heç işdən vaxt tapıram mı ki, yemək pişirim? Mən yazıq heç yemək yeməyə vaxt tapıram çok, mı? Çok yazık sana, çok yazık. Tamam, tamam. Yazıktır, yazık. Şahin, bitti mi süjet? Orada bir məqam var idi. Mən qonşuların Naidiyə dediyi söz ki, Xoşqədəm xanım müvəqqətidir. Gör, o var mı ikinci süjetdə? Çünki ikinci süjeti izləyəcəyik. Baxın, bir şey deyim. Naidiyə həqiqətən də çox böyük təfəkkürə sahib bir o qədər məntiqli, o qədər güclü bir... mən hətta deyərdim ki, o natiqdir. Fikirlərini o qədər gözəl, o qədər dəqiq ifadə edir ki, bəlkə də heç universitet bitirənlər bu dərəcədə dəqiq ifadə edir. Vallahi mən sizə deyim də bir professoru çağırmışdım bura. İki cümləni bir-birin ardınca demədi. Axırı dedim ki, ay qardaş, mənə də yazırlar ki, hamı yazır ki, kimsə danışmayanda. Xoşqədəm xanım imkan vermədi, o danışmadı. Axırı dedim ki, müəllim, insanlar elə bilir ki, mən sizə imkan vermirəm. Xahiş edirəm ki, arada bir danışın. Fikir bildirin. Hə, mən gördüm, ağzını açan kimi nə tər dolaşdısa danışa bilmədi. Kameranın önündə ilk dəfə olan və belə deyək də, universitet bitirməyən, ali məktəb bitirməyən Naidənin danışıqlarına baxın və Naidə qanunu o qədər gözəl bilir ki, öz hüquqlarını o qədər gözəl bilir ki, kimsə onu aldada bilməz. Məsələn, o yuxarıdan gəlib yollarını tutubdular, oradan daha doğrusu gəlib həyətinə giriblər, yol çəkib insanlar. Naidə sənədi çıxardır, deyir, qardaş, filan maddə, filan qanun vəkildir, hazır vəkildir. Heç bir təhsili olmayan, amma öz hüquqlarını bilən və çox gözəl bir nitq qabiliyyətinə malik bir gənc qızımız deyəcəyən. O xəyalən sizlə çox diyalog qurub, Doğuş bəylə çox diyalog qurub. O elə bil ki, öz xəyallarını gerçəkləşdirdi. O qədər onu təkrar-təkrar o diyalogları qurub öz beynində ki, onu realizə elədi rahat. Kifayət xan, bizim əməkdaşlarımız Səbinə xan mənə deyir ki, dünəndən yazır, 5-ci gün Xoşqədəm xanım gələcək, artıq o mənə elə öyrəşibdi ki, elə bilir ki, hər həftə mən onun yanında olacam. Hər həftə mən onun yanına gələcəm. Yazır və bir çoxları mənə deyirdi ki, hətta elə çevrəmizdən də bəziləri Naidə dili ilə yazmır, pafoslu bir fikir idi deyənlər. Naidənin dili ilə o mesajı necə yazıb göndərdiyini göstərdik görüntülər. Şəxsən mənə bizim əməkdaşlarımız deyəndə ki, Naidə dili ilə yazıb göndərib bu mesajları ilk dəfə biz Naidə haqqında müzakirə edərkən, kollektivdə, yaradıcı heyət müzakirə edərkən, mən dedim ki, yetər, bu nədir, nə dili ilə, siz elə hər yazılana inanırsınız və sonradan o videonu mən izləyəndə, mən şok oldum. Evin, hələ onda dili ilə yazmağı yox. Dili ilə yazmağı bu dəfə oldu. Biz və yox, mən görüntünü demədim Şahin. Mən dedim ki, o qonşuların dediyi fikir var idi. Yox, sonra əlavə eləsin və biz ikinci süjeti izləyək. Hər birinizdən bu ağıllı, fizikən qüsurlu olan, amma əqlən bir çoxlarına fiziki cəhətdən güclü, amma
əqli cəhətdən zədəli. Mən zədəlini dırnaqda deyirəm. Yəni, bunu məcazi mənada deyirəm ki, yəni, o çevrəsinə kin püskürən, nifrət püskürən, hər zaman yüksək egoya görə özünü yüksəkdə tutan, qarşısındakı ənə əzən insanlar üçün böyük bir dərs verdi Naidə. Mən çox istəyirəm ki, Naidə gözəl bir evdə yaşasın. Mənim ən böyük arzum həqiqətən də onun o evində gedib yemək pişirməkdir. Bu mənim ən böyük arzularımdan biridir, əziz tamaşaçılar. İnanıram ki, məni sevən bütün tamaşaçılarım mənim bu arzuma çatmama yardım edəcəkdilər. Mənimlə birlikdə Naidə üçün o evin qurulmasına və tikilməsinə kömək edəcəkdilər. Naidə layiqdir o evə. Bəli, bugün onun qardaşları, yaxınları, hər kəs ondan imtina edibdir. Allah ki, ondan imtina etməyibdir. Əgər Allah ona hətta dili ilə yazmaq şansını veribsə, deməli, o Allahın ən sevimli bəndəsidir. Ola bilər Naidə bugün ya atasınınmı, ya anasına görəmi imtihandadır. Amma ümid edirəm ki, o imtihandan da çıxacaq. Yəni, ən azından bizlər onun qarşısına çıxdıq. Biz varıq. Şans verdi Allah ona ki, o bizə müraciət elədi. Onun müalicəsi haqqında da düşünəcəyəm. Əl-Osman bəy, inşallah, biz Əl-Osman bəy gəlsin. Əl-Osman bəy də mən götürüb Naidənin yanına gedəcəm. Çünki onu gətirmək, aparmaq çox çətindir. Əgər onun müalicəsi də mümkündürsə, ona belə kömək edəcəyik, kifayət xanım. Geçir. Onun bir yaxını onu bir salsın, çimizdirsin, dırnaqların kəssin, nə olar, nə çətin işdir ki, onları eləmirlər. İndi gör, birisi zəng eləyibdir. Var mı Şahin, sujetimiz var? İki vedrə sunan onu gül kimi eləyib, bilirdilər, heç olmasa. Əlavə etsin, hə, əlavə etsin onu ora, elə onun əvvəlini əlavə etsin. Əvvəlini əlavə etsin, atsın və ona qədər mən sponsorlar haqqında tez məlumat oxuyum. Baş sponsorumuz Medera Hospitaldır. Qeyd edim ki, Medera'nın dəyərli neyrocərrahı Əli Osman Qədimbəyli çox böyük bir deməli, aparat gətiribdir. Bu, deməli, tibbi avadanlıq, həmən o müasir tibbi avadanlıqla 15 dəqiqə ərzində sizin disk yırtığınız varsa, qansız, ağrısız, narkozsuz, bax o problemdən azad ola bilirsiniz. Sujetimizi izləyək. Geçmiş olsun. Əməliyyatımız gözəl qutardı, uğurlu oldu. Çox böyük qrıcan çıxdı, disk yırtığından çıxdı. Sənin ayağındakı ağrılarının səbəbi belindəki qrıcan idi. Qrıcan bir başı sinirə toxunurdu və eyni zamanda orada foramonal stenoz dediyimiz stenoz var, darlıq var idi. Bu darlıq götürüldü, qrıcan qutardı. Allahın izniyle bundan sonra ağrım olmayacak. Yani, Naxçıvandan gelmişim, adım Elin Fərəcovdu. Son vaxtlar sağ ayağımda tutulma var idi, hissiyat itirdi. Güclü ağrılanmıyordu, uğruşurdu, yolda yek düşmə vəziyyətinə salırdı. Çox sağ olun ki, akşam kəməliyyətdən sonra ayağımı işləyir, işləyir vəziyyətləri. Mən gələndə çox ağır bir vəziyyətdə idim. Heç bir qorxacaq bir şey yoxdur. 15-20 dəqiqə içində mən bütün əməliyyətdə yaxçı vəziyyətdə çıxdım. Əl olmaq deyiləm bir şey yoxdur. Şünə ki, yaxcıyam, əl vəziyyətdəyim. Çox sağ olun. Allah şəfa versin, keçmiş olsun. Sağ olun, keçmiş olsun. Təşəkkür edək. Əli Osman Qədimbəyliyə təşəkkür edək və Merinos Mebeldə digər bir sponsorumuz. İndi Merinos Mebeldə yataq, qonaq və divan dəstəyi üçün bir arada cəmi 3950 manatdır. Merinos Mebel yataq dəstəyi alana qonaq dəstəyi hədiyyə edilir. İstədiyiniz yataq dəstəyi ilə birgə hədiyyə edilən qonaq dəstəyi arasından seçim etmə imkanı yaradır. 1+1 kampaniyasına indi yeni sezon mebellər də daxildir. Babək Prospekt 64-də Xırdalan Şəhər Riyad Ticarət Mərkəzində şöbələri var. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzi. Bilirsiniz ki, Narın Uşaq Psixologiya Mərkəzi artıq öz mütəxəssisləri və xüsusi terapiya proqramı ilə 8 regionda fəaliyyətini davam edir. Gəncə, Mingəçevir, Sabirabad, İmişli, Quba, Şəki, Masallı, Qəbələ, Bərdə. Sizlər müraciət edə bilərsiniz, zəng edib qəbullara yazıla bilərsiniz. Əlaqə nömrəsini xatırladıram. 077-225-1501-ə zəng eləyin, qəbula yazılın və digər bir sponsorumuz Azərbaycanın nömrə bir sonsuzluq mərkəzi Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzidir. Sabah Aytən Səfərova studiyamızda olacaq.
bıraktı. Tüp bebekte süni mayalanmada Azerbaycan'ın tek ve yegane doktoru da Ayten Səfərova. Qeyd edelim ki, Türkiye'de təhsil alıp Türkiye'nin en meşhur klinikalarında çalışıb ve onun merkezinde süni mayalanma 3500 manatdır. Əlaqə nömrəsi 050-455-82-82'dir. Digər bir sponsorumuz rologandrolog Bəxtiyar Hüseynovdur. Bəxtiyar Hüseynov da Türkiye'de təhsil alıp Türkiye'nin en meşhur üniversitesinde təhsil alıp ve Azerbaycan'ın nömrə bir rologandrologlarından biridir. Böyüklərdə, qadınlarda, kişilərdə bütün nevroloji xəstəliklər, böyrək daşları xəstəliklərinin müalicəsini və endoskopik yolla lazerlə əməliyyatını həyata keçirir. Müraciət edə bilərsiniz, əziz tamaşaçılar, rahat şəkildə. 055-694-4050 və qeyd edim ki, Bəxtiyar Hüseynov xarici ölkələrdən müraciət edənləri sırasız qəbul edir. Digər bir sponsorumuz ağız üç çənə cərrahi implantolog Sənan Xankişiyevdir. Diş implantasiyası, implant üstü protezlənmə, çənənin sümük defektlərinin aradan götürülməsi, sümük həcminin artırılması, mürəkkəb dişlərin çıxarılması, ümumiyyətlə implantla bağlı, dişlə bağlı nə problemləriniz varsa Sənan Xankişiyevə müraciət edə bilərsiniz və onun çalışdığı mərkəzdə Koreya implantlarına 20 il zəmanət var və bir implantın qiyməti 370 manatdır. Naidənin yanına bir nəfər gedir. Şok olacaqsınız. Naidəni uğurlamaq istəyir. Bəli, bəli. Nəyəcək? Hayır, məli. Bu sualı heç olmasa siz verməyin. Nəyəcək? Bilsəz siz. Uşaqlar, uduşda nə var? 6. Azdır. 7. Azdır. 8. O da azdır. X. X nədir? iPhone X. Həftənin 5 günü. Axşam saat 6-dan 8-ə kimi. Axşam əməliyyatında iPhone X uda bilərsiniz. Elçin və Gülşən. Onlar hardadır? Bunun başında nəyəsə var. Heç vaxt ananı bu qədər gözlətməyib bu. Elçini gizlədən qadın kimdir? Qardaşınızın yoxa çıxmasında şübhələndiyiniz biri var? Bəli, var. Həmin qadın studiyaya gələcəkmi? Az sonra sən axtarıram da. Diqqətlə baxaq, 15 yaşlı qızımız Gülşən iyun ayının 14-dündən yoxa çıxıbdı. Şıxıyeva Gülşən Elman qızı bugünə qədər xəbər yoxdur. Bir günün içərində Asif tapıldı, Zeynəb ana tapıldı, amma Gülşəni günlərdir tapa bilmirik. Artıq mənim belə bir qənaətə gəlmişəm ki, Gülşən kim tərəfindənsə gizlədilir. Mən isə Gülşənim özü gizlənir. Çünki nə o sadaladığınız adamlar gizlənməyib, özlər onlar gördüyünüzdə nə tezdə tapıldılar. Bu qız isə özü gizlənir. Siz sadəcə xəbərdar eləyin o gizlədənlərə və gizlənənə ki, bu qızı gətirib təqdim etsələr, onlar cinayət məsuliyyətindən azad olunacaqlar. Əks halda şikayət varsa, əgər bu gələcəkdə insan uğurluğu kimi qiymətləndirilsə, ağır məsuliyyəti nəzərdə tutulur qanun vericilik. Düz. Onu xatırlaşmaq lazım. Bunu gizlədiblər, saxlayırlar. Elə mən o gizlədənə deyirəm ki, gətirsin, təqdim eləsin, bütün məsuliyyətdən azad olunacaq. Mən də anadan bir söz soruşmaq istəyirəm. Buyurun. Bilirəm, övladınız itib, hal-hazırda çox pis vəziyyətdəsiniz, amma biz də qız böyütmüşük. Mən başa düşmürəm. 3 gün əvvəl sizə deyiblər ki, onu saqqallı bir oğlanla görüblər. O 3 gün ərzində siz nə tədbir gördünüz? Nədir? Qızınızla danışdınızmı? Qızınızın arxasınca düşüb onu izlədinizmi? Nədir siz? Mən ona təmbiyə gələndən sonra o heç ara evdən heç ara çıxmadı xanım. Necə oldu? Heç ara çıxmadı, birdən itdi. Heç ara çıxmadı, elə o heç istəyirdi harasa çıxsın, harasa mahana tapsın, yol açsın, çıxsın, qarşısın. Hanım, bilirsiniz nə vaxt belə bir işin nəticəsi olur? Nə vaxt ki, bura gəlib dərdini ictimailəşdirən ana, ata, yaxın adam səmimi olur. Çox xahiş edirəm, bir az səmimi olun. Düzgün danışın. Düzgün danışın. Verdiniz kifayət xanım, amma mən əvvəlcə də mən də demək istəyirdim. Siz əvvəl dediniz, mən qızıma dedim ki, elçilər gəldi. Qızım dedi, ay ana, sən nə desən, o da olacaq. Mən başa düşmürəm, 14 yaşında qızla bu söhbəti necə etmək olar? Siz ona məktəbindən danışardınız, qızınızı məktəbə getməyindən danışardınız, qızınızın gələcək təhsilindən danışardınız. Siz ərə getmək haqqında söhbət edirsiniz. Sizcə, bəs bilmirdiniz ki, 14 yaşlı qızla bunu edəndə bir gün o evdən qaçacaqdır?
bunu bilmirdiniz. Bilirsiniz, burada elə mövzular olur ki, bəzən biz ekspert kimi fikirlərimizi çatdırmayanda sonra bizə qıraqdan deyirlər ki, ay bala, yəni o filan kəs o aniya, biz sizi qınamırıq ha. Amma başqalarına bir nümunə olsun da, yəni qızlarına 14-13 yaşında qızlarına bu söhbəti etmək mümkün deyil. Necə etməyələr ki onu? Qızları Əmirə xanım evdən getməyi biz əksər hallarda burada müzakirələrdə görürük. Heç vaxt çox da ananın və valideynin günahı zülatından olmur. Başqa şeylər də ola bilər. Burada sırf valideyni qınamaq, qınaq predmetinə çevirmək düzgün. Yox, sual ola bilər və biz bilmirik ki, ola bilər bəlkə də onu başqa məqsədlə qaçdıblar, bəlkə necə evlənmək məqsədlə qaçdıblar. Sırf ananın üzərinə düşmək biz o məsələ çıxış yolu deyil. Yəqin ki, araşdırılacaq, burada başqa detallar ortaya çıxacaq. Məhəmməd Əli, mənim yetərincə, mənim ana kimi deyirəm, yetərincə mənim həyat təcrübəm də var və bir qız anası kimi də mən fikirləşirəm ki, qızın yanında imiş anası olmalıdır və qızın rəfiqəsi anası olmalıdır. Əgər bu günlərim ana 14 yaşında qızla rəfiqəlik eləyə bilmirsə, ona kifayət xanım dedi, hansı kimləsə görüşəndə onun arxasınca getmirsə, onunla maraqlanmırsa, necə ola bilər? Siz necə deyirsiniz? Məsələlərə ailə dəyərlərində, qınamaq da ölümək fikrimi deyirəm burada. Sırf ailə dəyərlər prizmasından, bir də sosial təbəqə prizmasından baxmalıdır. Hər bir sosial təbəqənin özünün münasibətlər konteksti vardır. Və bu, ola bilər ki, bunlarda münasibətlər başqa kontekstdə qoyulub. Birinci müzakirədə mən iştirak eləmişəm, xanım ikinci dəfə də ailə qrupdur. Bilirəm, mən onları bilirəm. Yəni, ola bilər, birisi nətər, sırf ananın günahından deyil, bəlkə başqa faktor olur. Biz niyə o hala fikir vermirik ki, ana indici öz ağzında deyir ki, qız hər an evdən qaçmağa moment axtar. Biz niyə? Bax, indicə özü deyir. Biz ona fikir vermirik. Başlayırıq burada polemika vurur. Bəlkə ata ilə bağlı. İndicə özü deyir ki, həmişə gərək insan öz dilindən də fikir verəsən ki, o nə deyir, ona uyğun da fikir yürüdəsən. Bu xanım özü deyir ki, o dedi ki, nə tədbir gördünüz? Deyir ki, həmin vaxtda ancaq evdən qaçmağa moment axtar. Deməli, o uşağı evə bağlayan heç bir müsbət mənada bir hal olmayıb. Olmayıb. O uşaq ana görməyib, ana nəvazişi görməyib, ola bilər atalığından təzik görüb, ola bilər atalığından incilik görüb. O uşağı evə bağlayan heç bir uşaqlıq verməmsiniz ona. O uşaq çöl uşağı, çöl həyatını, ev həyatından üstün tutub, ay anam. Ay bacım, eşidirsiniz. Siz o uşağa heç nə verməmişsiniz. Bak, görürsünüz, özü dedi ki, hər an qaçmaq istəyirdi. O uşaq da çıxmayacaq o vaxta qədər ki, siz onu tapa bilməyəsiniz. O vaxt tapasınız ki, artıq o çıxacaq üzrə. Yəni, yoxsa bu ana nə qədər görəcək, bu bura çıxmayacaq. Valla, Pərini getdik, Gürcüstandan tapdıq, Gülşəni buradan bura tapa bilmirik. Pərini tapmaq asaq. Yox, hər hansısa bir iş dalınca getmişdi. Düzsüz necədir? Bu uşaq evdən uşaq evdən yalnız valideyindən nəvaziş görməyində qaçmaq. Demirik, hamı gəlib daşlaşır. Bəzən elə olur ki, valideyin sərt davranır, müəyyən bir qadağalar qoyur uşağa, oradan da bezir. O da sərbəstlik istəyir. Çox üzr istəyirəm. Onu ərə vermək istəyirəm. Nayda xanım, çox üzr istəyirəm. Mən həmişə büzsüz hansı anaları təəccüb eləyirəm. Qonşu ilə saatlarla danışır. Telefonla, saatlarla danışır. Evladını 15 dəqiqə qulaq asmır. Bir, qulaq asdınız mı dərdi nədir? Qulaq asdınız mı problemi nədir? Nə olar, övladınıza vaxt ayırın. Valla, ər tapılır, amma evlad tapılmır. Hər zaman, hər zaman mənim dedim, bravo, bax, bir sosiolog kimi. Siz bugün çox gözəl bir məqama toxundunuz, Kifayət xanım. Saatlarla, telefonla danışan analar tanıyıram. Saatlarla qonşunun evində mənim ürəyim partlayır. Mən dəhşətə gəlirəm ki, insanlar necə bu qədər qızıl kimi vaxtını öldürə bilərlər. Amma övladı bir sual verəndə ona ərinirlər, üzr istəyirəm ifadəmə görə, cavab verməyə. Mən bu ananı qınamıram. Ana bəlkə də ikinci həyat yoldaşı, hamı ikinci həyatından yarımayıb ki. Hamı ikinci həyatından, düzdür, qadınlar güclü olmaq üçün bir söküyüm çiynimi, mən evin ağırlıqlarından, ailə dərdlərindən qurtarım, bəlkə o kişi kömək edəcək, o arzularla ailə qururlar. Amma ailə qururlar, bəzən xoşbəxt olurlar, 70% o xoşbəxtlik nəsib olmur bizim qadınlarımıza və bu dəfə əvvəl uşaq saxlayırdılar yetim, indi o kişini də saxlamağa başlayırlar, yükləri biraz da artır, indi o kişinin nazını çəkirlər, indi o kişinin ayağını yumalı, hər gün onun o döyülmələrinə, işgəncələrinə bəzi hallarda dözməlidir, ayrıla da bilməz, qonum qonşu deyəcək birinci pis idi, ikinciyə nə oldu? Beləcə, bu qadın da bəlkə o həyatı yaşayıbdır. Amma Kifayət xanım mənim dediyim
illərdir dediyim o cümləni bir daha da Kifayət xanımın dilindən eşitmək çox gözəl oldu. Yüzlərlə kişi, ailə quracağım kişi mənim üçün övladımdan 15-20 kilometrlərlə o tərəfdədir. Mənim üçün öncə uşaqdır, sonra kişidir. Mən də ikinci dəfə ailə həyatı qurmuşam. Nə var ki burada? Allah bütün qadınlarımızı xoşbəxt etsin. Qadınlarımız yalnız qalmamalıdır. Ailə qurmalıdır. Ailə qurmaq təkcə fiziki baxımdan qadın üçün lazım deyil. Onun mənən cəmiyyətə daha belə deyək, xeyirli olması üçün, daha gözəl, sevgi dolu övladlar bəxş etməsi üçün bu lazımdır. Qadın tək qalmamalıdır. Təklik Allaha məxsusdur. Amma hər halda o fasilə, o dövrdə sizə minlərlə təkliflər olub. Əlbəttə. Hər yoldan keçənin təklifini qəbul elədiniz. Yox. Hər halda övladınızı da nəzərə aldınız. Sözün açığı mənə heç yoldan keçənlər təklif eləməyim. Mənə normal işi, gücü olanlar, belə deyək, ailə qurmağa təklif eləyib. Siz də övladınızı nəzərə aldınız, sizin övladınızı qəbul eləyən, sizi olduğu kimi qəbul eləyən bir çox şərtlərlə Doğuş bəyə qəbul elədiniz. Doğuş bəyə çoxdan tanıyırdınız siz. Mən sizə bircə söz deyim. Yəni, bu söhbət məndən getmir. Ümumiyyətlə, mən belə fikirləşirəm, amma mən də bu addım atmışam. Mən heç bir evlilik təklifini, mənim anam da bilir, dəfələrlə bu olub, qohumlarımızdan belə elçi gələn olubdur. Mən anama bir dənə söz dedim. Mənim övladım böyüməyənə qədər, mən onu hansısa, istər qohum olsun, istər yad olsun. Yad, ona yad olan kişinin əlinin altında əzilməsini, onun övladlarının qarşısında özünü əzik hiss etməsini istəmirəm. Mənim övladım böyüyəcək, təhsil alacaq, ondan sonra Allah qismət yazarsa, anam da dedi ki, o yaşda səni kim alacaqdı, dedim, almırlar, almasınlar. Mən oğlumla xoşbəxt olacaqam, yəni bu söhbət məndən getmir, əziz tamaşaçılar. Yəni mən ümumi olaraq deyirəm ki, bəlkə də bu qadın peşman olub ikinci dəfə evliliyinə. Amma geri də qayda bilməyib və indi qızını itirib əziz tamaşaçılar. Yox, xoş gedəm xanım. Mühiti qəbul eləmi belə onca da gedir. İkinci yoldaşım ilə insan deyil, Allahın da olsun ki. İkinci yoldaşım, birinci yoldaşım ilə yaxşı münasibət o qıza yaradır. Xanım, Təhminə xanım, mən sizə bir şey deyim. Mən sizə deyirəm ki, bu itkiləri illərdir mən bunların axtarışını aparam. Siz bilirsiniz ki, bunun əsasını Azərbaycanda Xoş gedəm Hidayət qızı qoyubdur. Yəni, indi yüzlərlə proyekt ola bilər dünyanın müxtəlif ölkələrində nələ. Amma Azərbaycanda bu proyektin əsasını qoyub və illərini verən mənəm. O axtarışlara apararkən o insanların həyat hekayələrini varaqlamışam. Səbəbsiz heç kimsə evdən çıxmır. Hər birinin arxasında böyük bir səbəb olub və valideynlərin də orada rolu var. Hanı o elçinin bacısı? Haradadır? Elçinin bacısı. Gəl bura, bax, bax, bax. O da sizin kimi. Orada da günah bax bunlardadır. Bu polis işçisi, illərlə polis kimi fəaliyyət göstərən adam bugün evində yoxdur. Çünki onun istədiyi qızı almırlar. Bacı özü istədiyini almalıdır, ana özü istədiyini almalıdır. Bəli, bəli, bəli. Və elçinin görüşdüyü qadın ondan 12 yaş, 10 yaş böyük olduğuna görə ailə əleyhinə gedir. Elçin bir dəfə çıxır gedir, sonra bir də təkrar gəlir və indi də yoxdur. Elçin axtarılır günlərdir, elə deyilmi xanım? Yəni, səbəbsiz heç nə yoxdur. Bu, mən biraz öncə yarımçıq qaldı sponsorlarımızdan o Saro çayını deyim, sonra küsəcəklər məndən Saro çayı, nömrə bir çay. Qeyd edeyim ki, yeganə çaydır ki, Şri Lankada qablaşdırır. Orada o dağlarda o çiçəklərdən yığılır, əziz tamaşaçılar. Keyfiyyətdə təqdim. Mən Xoş gedəm Hidayət qızı. Bir manat almadan onların reklamına çəkilmişəm ki, bu kimyəvi qarışımı olan, o rənglənib, rənglənən çaylar ki var ya, atan kimi suya rəng alır. Onlar hamısı kanser, xərçəng yaradan maddələrdir, bunu biləsiniz. Onu kimsə içməsin deyə, kimsə içməsin deyə, normal çayı, mənim özümün içdiyim çayı, Dulce Gold'da da ona da pulsuz çəkilmişəm. Siz tamaşaçılar üçün. Halbuki mənim niyə almayayım ki? Hər kəs... Bu mənim simamla mən pul qazanıram. Amma mən onu etmədim. Siz tamaşaçılar üçün. Sizə deyirəm, ən keyfiyyətli çaydır Saro çayı. Tahir mənim, dəmlədinizmi? Düzün deyim. Bax, səmimi. Valla bugün... Səmimi istəyirəm. Necədir? Yox, necədir? Çox ətirli idi. Nənəm də xoşuna gəldi. Dedə, valla, qutardı çayı. Birini də al. Da, indi al da, bunu mən verə bilmək. Dedim, onu xoş gədəm xan vermişdi. Da, indi alacaq. Hə, xayiş edirəm onu...
Çok hoşuna gelir. Xahiş edirəm onu alın artık. Digər bir sponsorumuz ölkənin tək ve yegan... Yox, yenə verən deyiləm. Harda da elə bir dənə qalıbdır. Hələ deyin ki, gətirsinlər. Amma yox, sezona çıxırıq, sezondan sonra göndərərlər. Digər bir sponsorumuz ölkənin tək və yeganə transplantoloqu Mircəlal Kazımidir. Əziz tamaşaçılar, mən bugün fəxrlə, qürur hissi ilə deyirəm ki, Azərbaycanın hələ ki tək transplantoloqudur. İnşallah bundan sonra çox transplantoloqlarımız olar. Bugün dünyanın müxtəlif ölkələrindən qaraciyər böyrək köçürtməsi üçün bizlərin bəzilərindən fərqli olaraq xarici ölkələrə getmirlər. Məhz Mircəlal Kazımi'nin yanına gəlirlər. Mircəlal Kazımi Türkiyədə təhsil alıb, Türkiyənin ən məşhur klinikalarında çalışıb və bugün bizim ölkəmizdə fəaliyyət göstərir. 700-dən çox qaraciyər böyrək köçürməsi həyata keçiribdir. Heç bir fəsadsız. Bugün ümumi cərrah kimi qaraciyər, öd yolları, böyrək xəstəliklərində əvəz edilməz nömrə bir doktordur. Xarici ölkələrdən, Rusiyadan gələnlər hər biri bilsinlər, növbədən kənar Mircəlal Kazımi onları qəbul edir. 055-776-88-99 055-776-88-99 əlaqə nömrəsidir. Digər bir sponsorumuz mənim canım, ürəyim Dulce Gotto. Tam təbii sarı köktür, əziz tamaşaçılar. Amerikada istehsal olunur, Amerikadan gətirilir. Heç bir kimyəvi qarışımı yoxdur. Dulce Gotto sağlam insanlarda. Məsələn, mən gündə iki dəfə istifadə edirəm. Səhər, axşam bir kapsul içirəm. Gözəlliyimi də, immunitetimin güclü olmasını da, enerjili. Hamınız mənə sual verirsiniz ki, ay xoş gedəm xanım, bu qədər enerji sizdə hardandır? Gecə Bakıdasınız, səhər Lerikdəsiniz. Mən deyirəm ki, mütləq və mütləq Dulce Gotto içmək lazımdır. Ən əsası, xərçəng xəstəliyinə yox demək istəyənlər. 012-929-a zəng edirsiniz, birbaşa evinizə gətirilir və mənim təşəkkürüm Cahid Şabbazovadır. Bilirsiniz ki, Cahid Şabbazov göz xəstəlikləri lazer cərrahiyyə mərkəzini qurubdur və xaricdən Almaniyadan gətirdiyi o tibb avadanlıqlar ki var, o Azərbaycanda heç bir mərkəzdə yoxdur. Yalnız Cahid Şabbazovun mərkəzindədir. Çəp gözlü, katarakta, mirvari suyu, bax bu kimi problemləriniz varsa Cahid Şabbazova müraciət edə bilərsiniz və bundan əlavə eynəklərdən xilas olmaq üçün Cahid Şabbazova müraciət edə bilərsiniz. İki göz 1450 manatdır. Naidənin sujetini izləyək, ikinci sujet. Axı mən sizə demişdim ki, Naidə mənə elə bir sirr açdı ki, mən şok keçirdim. Amma hər kəsdən də rica edirəm. Naidə üçün bir ürək olaq. Naidə üçün kömək etmək istəyən insanların hər birindən xahiş edirəm ki, yardım edək. Sezona çıxmadan onun evinin təməli qoyulsun və ikinci sujetimizi izləyək. Deyirlər ki, Xoşqədəm xanım bir gün var, sabah yoxdur. Gəldi, gedərdi. Sən Xoşqədəm xanıma ana deyirsən, dedim düzdür. Deyir, gəldi, gedərdi. Sən öz qonşularını pis eləmə, qonşularını təriflə. Deyirəm, bizə çörə verir, bizə çay verir, bizə yemək verir. Heyrətlə baxıram, deyirəm, görəsən Allahım, nə isə tata səhər saat 9-da evdən çıxanda, axşam saat 9-da evə gələndə, mən o qədər qışqıranda, çörək, çay istəyəndə, bir qonşularım səsimə gəlir mi? Üzdə həyatımda ola-ola, işlərlər ki, bu səs verir. Hansı qonşuluqdan danışır? Afasılar deyilər ki, məkür eləsələr, inə vursurlar, belə bir haqqı cavad oldu. Kim istədi? Lərkərana gəlmişdi, namalım adamlar gəlmişdi. Mən nətər dedim, dostu, arvadın var, ona dedim, o dedi ki, onlara yazmışdı ki, uşaq bu dəqiqə Xoşqədəm xanımın əlinin altındadır. Nəxədoy adını, sizin adınızı işlə kimi? Qayıtdılar. Qayıtdılar. Bunlar haradan sizin haqqınızda eşidib gəlmişdir? Kirvizirdən. Deməli, səni bizim efirdə görüblər və həmən səni diləndirmək üçün durub gəliblər bura ki, Lerikə ki, sən aparsınlar. Həli, mən nətər dost arvad var, sağ olsun, ona dedim. Dedim ki, mənim danımca adam gəlib, amma şübhələnirəm, gecə saat 12-dələr gəliblər, nəsə bir şey burada var.
onların nömrəsini götürdüm və onlara dedim ki, xalamla gedərəm bu onlarla. Onlar deyirlər ki, Çimizirnay adı ilə gəlmişdilər. Mən bu onlarla gedərəm. Onlar bura evə gəldilər? Bəli, evə gəldilər, mənə baxdılar. Nazır verərik sənə, xalı, xalça verərik sənə. Onlar evin içinə baxaq, dedim bəli, onlar. Evin içinə də baxdılar. Sonra o həmin gənin onlara yazmışdı ki, siz bilmirəm kimsiniz, əgər onu Çimizirnay üçün yəni, gəlmişsinizsə, sağ olun. Amma Xoşqədəm xanıma görə, yəni bunu görmüşsünüzsə, nəsə uşağa fırarsınız, inə vurarsınız, uşağa nəsə eləyərsiniz, o zaman mən ya yəni Naidə sizinlə yox, dövlət sizinlə danışacaq. Çünki ən azı Xoşqədəm xanımın əlinin altındadır. Yəni ona nəsə olsa Xoşqədəm xanım məsuliyyət daşıyır. Adınızın üstə kimi nə xadır? Qaçdılar. Qaçdılar, heç növrələrinə zəng çatmadı. Adımı eşidən kimi qaçıblar. Siz baxın ha. Deməli, burada insanlar Naidiyə kömək etmək üçün onun dərdinə göz yaşama insanların necə niyyəti var? Mən oranı günüz gedib tapa bilmərəm. Gecə 12-də, gecə saat 12-də o adamlar necə gedib oranı tapırdı? Görüb sahibsiz, yiyəsiz, qonşu baxmır, heç kimsə baxmır. Yəqin ki, mən 100% düşünürəm ki, Naidəni diləndirmək üçün gətirəcəkdir. Yoxsa başqa cür, başqa nə edirlər ki, Naidəni? O işdən bağlı gələnləri mən şəxsən başa düşürəm, çünki onlar o yolun yolçusudurlar. Onlar islah olunan adam deyirlər, onlar elə o sənətin sahibidir. Amma məni daha çox narahat eləyən kənd cəmahatının Nahidiyə deməsi ki, Xoşqədəm gəldi, gedərdi, biz burada yox, sən bizi təriflə. İndi gəl tərifləyim sizi, ay kənd cəmahat, siz onun dırnağını tutmuşsunuz. Siz onu çimizdirmişsiniz, mütəmadi baxmışsınız, onun evinə kömək eləmişsiniz, ona çörək vermişsiniz. Biz də gəlmişik, problem yaratmışıq sizə. Söz tapmıram deyim o kəndə. O kənd cəmat deyən adamlara söz tapmıram ki, o kənd cəmatı nə eləyib ki, biz indi onlara problem yaradırıq ki, biz gəldi gedərik, onlar qaldı yerindədir. Mən onu başa düşə bilmirəm. Çəkiliş gəlib deyə. O kənd cəmatı nə eləyib? Tarim əlim, çəkiliş gəlib deyə hamısı yığışıb ki, kamera düşsünlər. Və bilmirlər ki, onlar da artıq görürlük hamısı. Gəlin elə deməyək, Naidə xəstədir, hamı bilir ki. Xəstə deyil, onun ağlı, onun bəyətdə mən nitqinə fikir verəm. Tarim əlim. Çox natiq deyil. Mən keçən dəfə, üzr istəyirəm, keçən dəfə mən qardaşımı elə beləmi, hər dəfə özümlə misal gətirəm. Bu, bəlkə də tamaşaçının çoxun qıcıqlandırır da. Amma mənim əzizlərim, qonşudakı Fatma Nisə nənədən danışmayacam ki, özümdən danışacam da. Fatma Nisə nənədən nə bilirəm ki, nə danışam. Hər kəs gördüyündən danışar. Mən də yaşadığını mən ailəmdən danışıram. Mənim qardaşım 12 il əlil arabasında olubdur. Və Naidə kimi arxası üst olub və getdikcə də quruyubdur bu şəkildə olub. Bu adama nə inəsək də qucağımızın üstündə, əllərimizin üstündə gəzdirirdik. Bu adam deyirdi ki, siz mənə baxmırsınız. Mən Leningradda, Sankt-Peterburqda yaşayanda, mənim pulum çox olanda, mən oxuyanda, mən sizi oxudanda, heç kəs heç nə demirdi, heç kimsə bütün ailə qarşısında belə idi. Amma birdən elə söz deyirdi ki, qalırdın, deyirdin, görəsən mən belə elədim. Çünki onlar həssasdılar, bizim kimi yerimir, bizim kimi hərəkət eləmir, bizim kimi... Onların gücü dilinə çatır. Naidə bəlkə də o kənd cəmatının çox gözəl insanlar var. Onlar gəldi, dedi, Xoşqədəm xanım, biz kömək eləmək istədik, amma hər dəfə bizə qarşı Naidə bir söz dedi, biz də incidik. İnciyir də adam, bu dəqiqə öz qohumları Naidədən imtina edibdir, özü demiş, yad bir cəmatdan nə gözləyirik biz? Qohum əqraba, qardaş bütün xalqın duyduğu bir şəkildə dedi ki, o bacı mənə lazım deyil. Siz qonşudakı Fatma Nisədən, Xoşqədəmdən, Güldəstədən nə gözləyirsiniz, ay Tahir müəllim? Onları mən qınamıram, mən qınıyıram ailəni, çünki heç kəs heç kəsə borçlu deyil, heç kəsin kimsəyə borcu yoxdur, mən qınıyıram qardaşı. Mən qınıyıram bacını, mən qınıyıram xalanı, mən qınıyıram bibini. Bugün həmən o ailənin qızlarını gecə 12-də gəlib kimsə aparacaqdı. Ağlı olduğuna görə Naidə getmədi. Amma o ki, qaldı cəmaata, valla neynəsin, yəqin onların da, mən də əvvəl belə düşünürdüm. Amma sonra, yəni, qoy mənim haqqımda desinlər Tahir mənim, mənim heç umurumda deyil o.
Mən etdiyimi nə Naidə üçün, nə də bir başqaları üçün etmirəm. Allah üçün edirəm. Əsas odur ki, Allah görsün onu. Bir Allah bilir ki, məsələn, bana Nurcan, mən deyirəm, sezona çıxacam, Nurcanın mən pulunu verməmişəm. Mən deyirəm, Nurcanın iyun ayının 200 manatı, hansı ki mən demişdim, onu himayəyə götürürəm. Ayda 200 manat öz əmək haqqımdan verəcəm. Siz inanırsınız, bu günləri mən qrim otağına enəndə, vay deyirəm, iyul gəlibdir, mənim borcum yox da Nurcana. Amma mən bir söz vermişəm. Mən bir anasız qıza yardım etmək istəyirəm. İndi mənə nə var, kim nə deyir? Qoy o qonşular elə desin. Amma mən söz verirəm o qonşulara ki, məni sevən, izləyən və Naidəni izləyib qəlbində mərhəmət hissi olan insanların köməyi ilə Naidənin istədiyi o ev tikiləcək. Əgər müalicəsi mümkünsə, müalicəyə də götürəcəyik. Mən də o evdə bir plov dəmləyib bütün qonşuları ora yığacaq. Sizin hamınızın öz əllərimlə dəmlədiyim, hazırladığım o plovu yeməyə dəvət edəcəm. Hə, sonra siz mız qoyarsınız. Xahiş edirəm, birdən plov yaxşı alın. Qarabağ plovu. Siz də elə bişirin ki, xoşuma gəlsin. İnşallah, inşallah. Və mən hər birinizdən rica edirəm, əziz tamaşaçılar. Məni utandırmayın. Əgər Naidiyə o söz deyilibsə, məni o qonşuların, o kənd cəmaatının yanında baş aşağı eləməyin. Utandırmayın. Bugünə qədər utandırmamısınız məni? Bugünə qədər mənə valideynlərim qədər əziz olmuşsunuz, sahib çıxmışsınız, ən zor, ən çətin günlərimdə yanımda olmuşsunuz? Mən Naidiyə bir söz vermişəm. Mən Naidiyə ananam demişəm. Məni qızım Naidənin yanında üzü qara eləməyin. Kömək edin. Səfər gedəndə mənə də özünə apan ki, adaşımla tanış olum yaxından. Baş üstə. Baş üstə bu səfər gedəndə sizin apararaq. Amma öncə pulumuzu yığmalıyıq. Tahir müəllim, sizə də təşəkkür edirəm. Qeyd edeyim ki, Tahir müəllim demişdi ki, mən Naidənin hesabına 500 manat gətirirəm və bu günləri kişi kimi verdiyi sözü tutdu və Naidə üçün o 500 manatı, keçən dəfə dedi o 500 manatı gətirdi. Allah 1000 qat əvəzin versin sizə. Gözəl ananızı öpürəm, bağrıma basıram. Nə yaxşı ki, yaxşı insanlar var. Allah bütün yaxşı insanlarımızı qorusun. Qəlbində mərhəmət hissi olan, alim yox, insan olan insanlarımızı qorusun. Ruzusun bol etsin, canların sağ etsin. Kimsəyə möhtac etməsiniz. Elə deyil, möhtac olmayaq. Hə, Sahibə xanım, möhtac olmayaq. Möhtac olmayaq. Sahibə xanım da mikrofon verin Nurlan qarşı tərəfə. Deməli, hər iki tərəf övlad itirib. Həm Xədicə xanım, həm Sahibə xanım. Hər iki tərəf də övlad yanğısını nəvəsi ilə söndürmək istəyir. Bu, normal və təbiidir. Allah heç kəsin başına gətirməsin. Amma çox maraqlıdır ki, Sahibə xanımla Naidə xanım, Sahibə xanım deyir, uşağı ver, Xədicə xanım da deyir ki, Naidə niyə dedim? Mənim fikrim Naidənin yandadır. Xədicə xanım da deyir ki, canım, mənim qızımın cehizini ver. Və bir də qızım mənim qeydiyyatımdan, evimdə qeydiyyatdan çıxsın, mən də uşağı sənə verim, şərt qoyur. Ma elə gəlir ki, Xoşqədəm xanım, o şərtə ehtiyac yox idi. Əgər o da məni kimi nənədirsə, əgər o uşağı istəyirsə, o uşağı bir yerdə böyütmək istəyirdisə, heç o cehizin adını belə ağzına almamalı idi. Amma yenə deyirəm, bu boyda, tamaşaçıların qarşısında da, hamının qarşısında mən deyirəm, yəni mənim o cehizə ehtiyacım yoxdur. Mən bir gündən, oğlum ölən bir gündən mən qarşı tərəfə yalvardım, xahiş elədim ki, mənim balamın balasını gətirin. Mənim ürəyim yanır. Baxıram ki, yataqda, qızımın yataqında uzanır, WhatsApp-a şəkillər qoyur, deyir. Mən də deyir, istəmirəm, deyir, ürəyim partlayır. Onu da deyəcəm, qurban olum. Eşidim, bilin, uşağımı iki günlük evimə gətirdim. Uşağımın ad günü idi ayın 27-si. Ölən günlə bir neçə gün sonra. Ölməmişdən arzusu var idi uşağının ad gününü qeyd eləyə bilmədiyinə görə. Demişdi ki, ayın 27-sinə qədər görüş alıb uşağımla bir yerdə ad günü qeyd eləyəcəm.
Mən də yəni ağsaqqallarımı göndərdim ki, uşağım arzusuna çatmadı. Heç olmasa qızım getdi tort zakaz verdi şəklinlə bir yerdə uşağı qucağında. Dedim heç olmasa 27-si günü. Xədicə xanım bilirsiniz nə? Yox, yox, uzun uzadı mən axı efirin uşağı gətirən günü mən etiraf eləyirəm. Uşağımı gətirən günü o uşağı həmən gecə. Xədicə xanımın cehizi istəməyinin səbəbi oldu ki, mənim ölən kızımın, ölən kürəkənimin yatağından poz verib şəkil çəkdim. Elçin və Gülşən, onlar hardadır? Bunun başında neysə var, heç vaxt ananı bu qədər gözlətməyib o. Elçini gizlədən qadın kimdir? Qardaşınızın yoxa çıxmasında şübhələndiyiniz biri var? Bəli, var. Həmin qadın studiyaya gələcəyini. Az sonra sən axtarıram da. Buraya tamaşaçılar diqqətlə baxaq. Şıxıyeva Gülşən Elman qızı tanıyan bilən varsa bizimlə əlaqə saxlasın və Elçin. Yaşlı anası Abdullayev Elçin Yusifoğlunun yolunu gözləyir. Elçin uzun illər polis kimi çalışıb. Amma indi bacının dediyinə görə ailədən üz döndərib bir qadının yanına sığınıb, hə? Xoşqədən xanım, biz onu versiya kimi polisə demişdik ki, polis də onu çağırmışdı həmən. Qadının adı nədir? Nur xanım. Nur xanım xanım. Bəli, 63 yaşı var. Bu 2002-ci ildən... Qardaşınızın neçə yaşı var? 51 olacaq. Day 51-63 ikisi də eynidir də. Mən üzr istəyirəm. Elə dediniz ki, elə bir dünya dağıldı. Yox, mən üzr istəyirəm. Nə oldu, ay Tahirim, mənim 63 yaşım var. Nə narahat oldu. Yox, 63 yaşım yoxdur. Amma 63 yaşında olanları xətirdə dəyirsiniz. Tahirim, əllim, əgər mən bilsəm ki, o normal ailə olacaq, sabah səfil gününə düşüb küçələrdə qalmayacaq. Normal ailənin olub-olmaması nə ilə müəyyən edirsiniz? Ona görə ki, onun iki övladı ondan imtina elibdir olanları. Siz haradan bilirsiniz? Oğlu polis idarəsinin 6-cı bölmədə ilkin özü bizə deyibdir onu, polisə deyibdir. Nə üçün imtina elibdir? Onu oğlundan soruşur. Amma indi sizə mən bir şey deyim ki, yaxşı oğul da anadan imtina etməz. Yox, mən sözləyim, valla onu bizə oğlu deyib. Mən onu desəydim ağır çıxacaqdı. Mən onu desəydim ağır çıxacaqdı. Onu oğlu 6-cı polis bölməsində özü deyib. Xanım, bir dəqiqə deyənin, o xanım burada yoxdur, siz belə danışıqlar danışmayın. Mən onu danışmam, onu öz oğlunu deyim deyirəm. Mən düşünürəm ki, valideyn əlbəttə uşağına baxmalıdır, onun 18 yaşına qədər normal cəmiyyət üçün yararlı bir övlad kimi yetişdirməlidir, bu öz yerində. Amma bir övlad... Əgər öz anasından imtina edəcək qədər vicdana sahibdirsə, o mənim üçün övlad deyil. Və mənim üçün də o heç nədən, ananın nə günahı olursa olsun. Ana, anadır. Ana 9 ay bətinində gəzdirir ki, ha uşağı, onun belə bir gününü övladlar anaya geri qaytara bilməz. Mən bir ana olaraq, 3 oğul anası olaraq deyirəm. Bir günü belə... Siz övladlar qaytara bilməzsiniz anaya. Onun üçün də ananı heç zaman təftiş etmək, ananı qınağa obyektinə çevirmək, heç bir övladın haqqı yoxdur ona. O yaxşı oğul olsa gəlib sizin qarşınızda anası haqqında o sözü deməzdir. Ayıb olsun, elə oğula da ayıb olsun. Vəssalam, bu belə. 51 yaşında kişi 20 yaşında qız alsaydı heç utanmayacaqdı. Əsr utanası odur. Biz onu 20 yaşındakindən evləndirməmişik də utanaqda. Biz ona elə biri ilə də təklif eləm. Biz ona dedik ki, get kim istəyirsən, normal bir ailə. Biz onu... Normal bir ailə olsun. Siz deyirsiniz ki, birisə kimi polisə dedik ki, bunu itməyində o qadınla... Qadınla ailə qurmaq istəyib, siz də qarşı çıxıbsınız. Bu itməyində nə versiya ola bilər ki bunun? Oğruyubdur qadını, yanında saxlayır. Yox, biz onu bilmirik onun yanında. O adam dedik ki, onun yanında deyil. 15-dən sonra deyir, mən onu görməmişəm. İtən gündən sonra görməmişəm. Yox, versiya kimi niyə onu ilərə sürsünüz? Başın götürüb qaçıb da yəqin. Ay, xanım, ona neynəmişik ki biz? Ailədən də periktimək bilsən bizdə... Xanım, biz ona neynəmişik ki biz? Amma periktimə O işləyib normal işin, 10 ilə yaxındı Targovda, Parkovqada işləyibdir. Biz onu neynəmişik axı? Xanım, deməli, yataqxanada yaşlı ana. Bəli. Siz, ailə,
tək başına 51 yaş. Siz bilirsiniz kişinin təkliyi nədir? Qadınlar, biz qadınlar, yenə də deyəcəm belə çıxacaqdı. Biz, bayaq Kifayət xanım dedi, qadın var bir saat telefona danışır, gedir qonşunun evində oturur. Amma kişilər belə deyil. Bir kişi əgər axşam evinə gələndə rahat evində çayı yoxdursa, rahat ayaqlarını uzadıb televizoruna baxmırsa, diqqət yoxdursa, o kişini o evə istəyir zəncirlə, kişi zənciri qırıb qaçacaq. Ay xanım, sizə kim deyir ki, onun normal şəraiti yoxdur, televizora baxa bilmir? Onu kim deyib daha? Ay xanım, mən sizə demirəm, insanlar, bu qadın niyə ailə qurubdur? Bu qadın ona görə ailə qurdu ki, istədi ki, onun bir həyat yoldaşı olsun. İstədi ki, onun dərdləşdiyi biri olsun. Bu yazıq oğlan gözünü açandan sənlə dərdləşib. Ay xanım, o durduğu kimi səhər 6-da çıxıb 12-də evə gəlib. Mən onu görmüşdüm. Ay xanım, qoymamışsınız, ey adam evlənsin. O da bir xoşbəxt olsun. Kim qoymuşsunuz, kim deyil? Nur xanım. Ulu xanım, ulu xanım. Nur xanım, gör ona nur verib. Gör ona necə nur verib ki, evindən periyib. Evdən periyib. Tahir məlum, valla indi siz belə danışırsınız. Təsir həqiqəti biləndən sonra heç kim ağzılamaz ki, öz yaxını telə birisiyle bir ailə qurmada razı olsun. Niyə demirsiniz həqiqət? Onu da deyin bilək. Həqiqəti deyin. Deyin bilək. Biz onu heç vaxt məcbur eləməmişik ki, kimdən salə. Biz ona nabrat həmçə demişik ki, Elçin öz başına o evdən getməz. Bax, bu oğlan öz başına o evdən getməz, xanım, mən deyirəm. Xanım, bacım, siz ona məsləhət verməyə deyirsə, onun 51 yaşı var. O özü kiməsə məsləhət verə bilər. O böyüklük eləməlidir, siz ona yox. O özü böyüklük eləməlidir. Xanım, böyüklükdən getmir. Yox, evin kişisi var. Biz onu bir bacım, mən onu birinci dəfə evlilikdən də getmişim. Ay xanım. Əgər pis bacı olsaydım, mən onu xoşbəxtliyim. Aydındır, bircə dəqiqə xanım. O bir dəqiqə, Xədicə xanıma sual vermişdim. Qoyun Xədicə xanım cavab versin, amma Elçini tanıyan, bilən varsa, Abdullayev Elçin Yusif oğlu. Bəlkə onun yanında yoxdur. Xahiş edirik, bizimlə əlaqə qursunlar və Elçin, əgər həqiqətən də o biz dediyimiz kimi perikib o evdən qaçmışsansa, zəng elə de ki, mən sağ və salamatam, bu xanım da rahat olsun, gedib evində anasına o sözü desin. Sağ salamatdır, onu qaytarmaq istəyirlər evə. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Təbii ki, bilmir gəlibdir, amma bilirsiniz də ki, sizin əlinizdən qaçıb. Tahir mənim o fikri səhv üzr istəyirəm ifadə etdi. Nə inandırıcı? Və televizorda göstərilir ki, yəni bu adamı axtarırlar. Tahir mənim, siz bizim ailəni bilirsiniz. Yox, mən nə bilirəm? Bəs onda niyə o versiyanı deyirsiniz? Axı, biz onu heç eləməmişik. İcazə ver. Siz də deyirsiniz ki, versiya eləyirik ki, gedib onun yanında. O adam da polis indirib, əgər bunun yanında dövsə, polis niyə indiyə qədər bir təbəri verir? Ayana, bir nöqtə qoydana, bir nöqtə qoy. Deyirəm, sən də versiyayla danışsan, mən də. İndi biz burada ağzımıza gələn danışmırıq ki, hər kəs öz versiyasını danışır. Kirli deyə bilər, bəhəm. Kirlimizi deyirik. İndi deyirəm ki, siz deyirsiniz, qaçıb Ulu xanımın yanına, nədir, Nur xanımın yanına. Mən də deyirəm, qaçıbsan Nur xanımın yanına. Biz onu demirik, onun yanına qaçıb. Bax, Nur xanım Maqnit çəkib. Demək, siz saxlaya bilməmişsiniz də bu 51 yaşında kişinin. Biz ona evdən qaçmasını deməmişik. Dedik, yaşı bir də geri qayıtmıyor. Ay xanım, hələ bir dəqiq. Elə bu qadındır. Bəlkə adam olur ki, borcu olur, kumar oynayır, futbol mərci gedir. Bəlkə başqa şey var. Mən də onu deyirəm ki, hər nədirsə bir məlumat verir. 51 yaşında var, 60 yaşında qadındır. Aydındır, Elçin və Gülşən haqqında məlumatı olanlar qaynar xəttimizi görürsünüz. Bizimlə əlaqə saxlayın və sahibə xanım. Xədicə xanım, deməli, qayın öldürür sahibə xanımın dediyinə görə, daha doğrusu məhkəmədə artıq qərarı veribdir, sahibə xanımın oğlunu da, onun həyat yoldaşını da xanımın qardaşı öldürübdür. Neçə ilə həbsə hələ ki davam edir? Anlaqsız vəziyyətdədir hələ. Hələ ki gedir, məhkəmədə gedir. Yəni, bu iki nəfər öldürülübdür. Hələ qanları batmaqdadır onların. Cəzalanmayıbdır qatil. Qayın hələ ki... Qayın azadlıqdadır. Maştağada saxlayırlar. O ola bilər, o ola bilər. Mərkəmə olacaqdır. Deməli, nəyisə? Allahsız vəziyyətdədir. İndi bu ailənin uşaqları inci, az yaşlı uşaq, bu ananın baxdığı uşaq, Nərmanov rayon icra hakimiyyəti tərəfindən verilir sahibə xanıma.
Xeyr, oğlanın anası, oğlanın anası, oğlanın anası kızın qardaşı tərəfindən öldürülüb. Yəni verir deyəndə hesab edirlər ki, oğlanın anasının anası yanında qalması məqsədə uyğun. Bəli, qəyyumluq, bir də bilirsiniz Tahir müəllim, həm də qanunda da var axı, qatil də artıq istər anlaqsız olsun, istər anlaqlı olsun. Biz qanunlara qarşı çıxacağıq. Hər iki tərəf zərər çəkən. Bəli, deməli, bu uşağı alırlar və geri qaytarmırlar. İndi qarşı tərəfi mən çağırdım ki, dedim ki, ay ana Xədicə xanım, ay gözəl xanım, bu xanım bir oğlunu itirib, balasını itirib. Sən ikisini itirmisən. Biri həbsxanaya, biri də torpağın altına. İndi bu ölkələr illərlə müharibə aparır. Minlərlə insan ölür. Torpaqlar alınır, şəhərlər darmadağın olunur. Amma sonra sülh bağlanır, gəlirlər, bir yerdə yaşayırlar. Siz də bir uşağa görə bir araya gələ bilmirsinizmi? Dedim, mən razıyam barışığa. Amma şərtim var. Xədicə xanım, şərtiniz nədir? Xədicə xanım, şərtiniz nədir? Xoş gedəm xanım. Bu, siz mənə təklif elədiniz ki, sülh yolu ilə bu işi həll edir. Bu sülh də lazımdır ki, o ata, ana, navaz işinə. Məhrum olan uşaq üçün lazımdır. Bəli, əlbəttə. Onun üçün mən də siz dediniz, mən təklifimi qəbul edirəm. Bəli, sağ olun, siz də mənim təklifimi bir ana kimi, bir böyük kimi qəbul etdiyinizə görə sizə minnətdarım. Hansı səbəbə görə də deyirsiniz, qanunla uşaq orada düşmək, mən ona da razıyam. İndi onu qoyaq kənara. Şərtləriniz nə idi sahibə xanımdan? Mən sənə qurban olum, mən uşaq, kim mən nə cür başa düşsün? Mən o uşağıma alf verdiyim zəhizi, mənim uşağım istifadə eləməyibsə, mən onları istəmirəm, onlar onun içində yaşasın. Aydınlı, bir də istəyirsiniz ki, evin... Mən prapsikamdan da çıxıb 6 dəfə də məhkəmə olub, bu insan çıxmır. Bir də qeydiyyatdan qızı çıxsın. Yaxşı, bu cehizi nə inirsən, qoy inciyə qalsın da, nərələ. İnciyə elə mən xaraba, evim qalıb xaraba. 3 dənə evim var, mən elə inci üçün özüm saxlayım. İncini mən prinsessalar kimi yaşadaram, amma deyirsiniz, qanun budur. Mən qanunla bir yerim. Yox, yox, biz istəyirik ki, siz bir arada böyüdəsiniz. İncini bir arada böyüdəsiniz. Barışıq üçün, barışıq. Neçə dəfə məhkəmə olub? Sonu xanım, siz niyə onun evindən qeydiyyatdan çıxmırsınız? Üzr istəyirəm, mən onun evinə qeydiyyata düşməyə səbəbim, yəni razılıqla olub bu özləri təklif edirlər. Yox, indi deyir, adam deyir ki, istəmirəm də. Danışanda təklif elədim ki, siz məhkəmə açın. Məhkəmə ilə mən çıxım. Məhkəmə verib, amma mənim xəbərim yoxdursa. Yox, mənim bildiyimə görə, əgər siz çıxırsınız orada, hansısa polis deməli... Məhkəmə ilə olanda elə olur. Nədir? Rayonun həmən polis idarəsində düşmək olur da qeydiyyata. Yox, xanımın ora nə aidiyyatı var? Siz nə aidiyyatı? Cehizdən söhbət gedirsə, ay xanım, o cehiz onun hədiyyəsidir, qaytarın, verin. Bu məsələ sizlik deyilə, bunu məhkəmə də alacaq. Niyə hər şeyi məhkəmə aparmalıyıq? Özümüz həll eləyək də bunu. Bəs özümüz elə həll eləyək, hər şeyi məhkəmə aparmaq düzgün deyil axı. Məhkəmə yükünü artırmayın da, o şeyi ki, özümüz həll eləyirik, həll eləyək qutarsın gitsin. Bax, bir şey deyim, siz cehizi qaytarmağa razısınız, bu bir məsələ həll olundu. Qeydiyyatdan da çıxıram, sadəcə olaraq... Siz orada niyə qeydiyyatdaysınız? Çünki mən keçən ilin yayında... Qeydiyyatda olduğumu ev satıldığına görə havada qalmışdım. Gəlin də təklif elədi. Siz kimin evində qeydiyyatdasınız? Xədicə xanımın Nərmanovda olan evində. Çıxın da. Bəli, gəlin də təklif elədi ki, bizim ev plana düşüb, gəlin ora salaq sizi qeydiyyat. O məhkəmə ehtiyac yoxdur. Məhkəmə ehtiyac yoxdur. Bunu da çıxdı, indi üçüncü ən əsas məsələ var. Üçüncü ən əsas məsələ var. Bu uşağın məsələsidir. Uşaq təkcə sizin uşaq deyil. Uşaq eyni zamanda Xədicə xanımın qızının balasıdır. O da saziş bağlayır. Və onu da həm sizin evinizdə qalmalıdır, həm sizdə görüş olmalıdır, həm onda görüş olmalıdır. Bir saniyə üzr istəyirəm, Tahir mənim. Uşağın qəyyumluğu bizdə olacaqdır. Aydındır. Onunla da görüşməyi biz məhdudlaşdırmayacaq. Onun elədiyi kimi, nə uşağı gizlətməyəcək, nə vaxt istəyir, uşağı görə bilər. Deməli, Xədicə Yunis bəy, xoş gəlmişsiniz. Götürün mikrofonu, zəhmət olmasa, Axsaqqal. Minnətdarım. Ay, Axsaqqal, həmişə baxırdın, sən axtarır, amma deyirdin ki, görürsən nə çəkirəm? Çox əziyyətli işdir, təbii görürəm və sizə bu işlərinizə uğurlar arzu edirəm və təşəkkür edirəm ki, məni dəvət elədiniz. Çünki burada elə məqamlar var ki, bundan əvvəlki... Yunis bəy, mən istəyirəm ki, bizim efirimizdə vəkillər çox olsun. Çünki
biz daha çox gəlirik, hüquqa dirənirik. Psixoloji, hətta psixoloqların çox olmasını istəyirəm. Çünki bu lazımdır. Ona görə də bugün, bax, üç vəkil oturubdur burada. Siz buyurun. Elə vəkillərə verdiyiniz bu qiymətə görə də sizə təşəkkür edirəm. Və nə vaxt dəvət eləsəz, biri üç yox, 10 dənə vəkil gəlir, iştirak eləyə bu verilişdə. Çünki bu veriliş çox baxımlı verilişdir. Yox, gəlib iştirak eləmək, yox, kömək eləmək çox lazım. Pulsuz parası cibindən bu insanlara. Niyə ki, biz vəkillər bütün işləri pulla həll eləmirik. Hərdən olur görsən pulsuz da işə çıxırıq. Aydındır. Çox biz, yox, biz mən insanı, olsun, insanları başa düşürük, var yox bu günə qədər burada olan vəkillərin hamısı verdiyim işi pulsuz həyata keçiribdir. Bunu hamı bilsin. Ciblərindən belə özləri o rüsumu, dövlət rüsumunu belə özləri ödəyibdilər. İndi siz bax burada deməli Sahibə xanımın vəkili, iki vəkili var. Bir vəkili də sən axtarama verdiyim Orxan Kəngərlidir. Siz indi bu sazişi hazırlayırsınızmı? Bilirsiniz, sazişi deyə hazırlama, Tahir müəllim yaxşı bilir ki, çox çətin bir şey deyil. Bir saada, iki saada onu oturub sazişi hazırlayarıq və notariat qaydada onu təsdiq elətdirərik. Və sonra da iş məhkəmədədir, məhkəmə təsdiq edir. Buradakı verilişlərdə yenilənlərə çox təfərrüatla yenidən varmıram. Çünki burada bəzi məsələlər yox. Xahiş edirəm, keçmişə qayıtmayın. Düzgün burada məlumat verilməyin. Biz keçmişə qayıtsaq, onda bunlar bunlar qalsın. Burada yeganə, burada tək mübahisəli bir cənənə önəmi qalır ki, uşaq məsələsi. Dedi axı, dedi uşaq ki, biz uşağın görüşünə məhdudiyyət qoymayacaq. Biz də eləyirik, bunu eləyirik, başa düşürük. Mən Tahir müəllim. Çünki o uşaq hər ikisinin yadigarıdır. Tahir müəllim, üzr istəyirəm. Siz yaxşı bilirsiniz ki, bugün əgər məhkəmənin icraatında mülki iş varsa, hansısa mübahisə üzrə, ya o baxılıb qətnamə çıxarılmalıdır, ya da barışıq sazişi bağlanılıb, bununla işin icraatına xitam verilir. Bəli, barışıq sazişi bağlayıb. Bunların bugünkü gün barışıq sazişi bağlamaq istədiyimiz bu faktlar üzrə, hər üç üzrə məhkəmə mübahisəsi var. Siz bağlayıb hər üçün ərizə verib imtina edə bilərsiniz. Təklif eləmişik və mən öz tərəfimdən deyirəm ki, günün sabah. Mən elə bilirəm ki, həll olması üçün problem yoxdur. Xoşqədəm xanım, günün sabah, günün birinci yarısında bu dediyiniz bu üç barışıq sazişi öz əksini tapmaqla notarial qaydada təsdiq olunacaq. Yunus mənim söz verici eləyəcək. Problem yoxdurmu? Xədicə xanım, razısınızmı? Heç bir problem yox. Bir dəqiqə. Xədicə xanım, razısınızmı? Mən siz nə deyirsiniz, mən ona razıyam. Gəlin alqışlayaq. Xədicə xanım neçə gündür bax buradadır, mənimlə bax razıdır. Sona xanım, mən sizdən xahiş edirəm ki, çünki mən sizin mesajlara da baxdım. Birinci xahiş edirəm, elə mesajlar yazmayın. Mən başa düşürəm, siz ağrılısınız, siz yanırsınız, siz qardaşınızın balasının üzünə həsrətsiniz. Sizi çox gözəl anlayıram. Amma sizdən bir ricam var. Mən bu sülhə gətirmişəmsə bu insanları, gəlin bu sülh yolu ilə bitirək, oldu. Razıyam. Sabahları Orxan bəy, səhər tezdən bu məsələ ilə məşğul olursunuz. Mən də tamaşaçıya. Bəli, sualiş əlbəttə gələcək bura. Burada. Bəli. Sizə göndəriləcəksiniz. Onu burada elan edə bilər. Hər şeyi Sahibə xanım keçmişə qoyun. Bəli. Gedib bundan sonra nə sənin oğlun ayağa qalxacaq, nə onun qızı ayağa qalxacaq. Heç olmasa o uşağı birgə sevgi ilə böyüdün. Siz olanlara düzdür göz yummaq, oğul itirmisən, oğul itirmisən, bu asan məsələ deyil. Balanı itirmək, nə var ya məsləhət verməyə, səhərdən axşama sizə təskinlik verin. Sizin yerinizdə deyiləm mən, nə Xədicə xanımın, nə də sizin. Mən Allah heç kəsi də sizin yerinizdə etməsin. Amma indi, axı biraz öncə dedim, dövlətlər arasında belə savaşlar olur, yüz minlərlə insan qırılır, məhv olur. Sonuçda sülhlə. Dövlətlər üçün, gələcək üçün, inkişaf üçün bir araya gəlirsin. İki ailə bir araya gəlməyəcəkmi bir nəvə üçün? Onun üçün gəlmək lazımdır. Oldu, sabahı da gözləyirəm və Naidəni də unutmayaq. Əgər hər kəs xeyrxahlıqdan, mərhəmətdən danışırsa və biz hər dəfə bu efirdən yardım edək deyiriksə, niyə etməyək ki, Naidiyə yardım? Görürsünüz necə həll olundu məsələ? Bu məsələnin bir də bizim icraatdadır. Bəli, Yekaterina məsələsi. Ayın 12-sində Safronova Yekaterinanın məhkəməsidir, Gədəbəy rayon məhkəməsi. Bax, bəli, Aybəniz xanım, eyni hadisə, eyni cinayət. Orada da Nazimi, deməli, öz həyat yoldaşı... Bəli, öldürüb. Öldürüb, bu da, bəli, öz həyat yoldaşı öldürüb. Qadını öldürüb və bununla da bağlı məhkəmə qərar çıxarıb, qadın da həbsxanada. 16 il həbs olunub. Uşaqlar isə kimdədir?
Öldürənin anasında. Qəyyumluq. Bunu kim verib icra kimi? Həqiqətən bu böyük bir biabırçılıqdır. Biz də həmin Cahşimətin sərəncamı mübahisələndirmişik. Ayın 12-sində Gədəbəy rayon məhkəməsində baxılacaq. Mən çox buradan elə müraciət eləyirəm. Yəni, baxın. Bir yerdə mən düşünürəm ki, hər şey o zaman alt üst olur ki, qanun icra olunmur. Bir yerdə o zaman ədalətsizlikdən danışarıq ki, qanunu ayaqlar altına atarıq. Qanun nədirsə, hamı qanunla bağlı getməlidir. Hamı qanunla, qanun şahdır. Biz onun quluyuq, əziz tamaşaçılar. Mən təəssüf edirəm ki, bəzən belə deyək, yerlərdə də elə bax, elə icraçılarım, bir çox icraçılarımız bu qanunları dövlətimizin bizim üçün, biz vətəndaşlar üçün qəbul etdiyi qanunlarımızı bəzən nəzərə almırlar. Baxın, Yekaterinanın oğlu Nazim öz həyat yoldaşı tərəfindən qətlə yetirilir amansızca. Uşaqların gözü önündə. Bəli. Və o ölüm hadisəsində qaynana iştirak edir. Bu günləri. İndi uşağı verilir qaynana. Yəni, mən oxuduqlarımı deyirəm, ha, o işlə tanışam. Bəli, onunla tanışam. Və həmin uşaq həmən qaynanadadır. Hansı ki, cinayət içində iştirak edib? Yəni, bu həqiqətən də böyük bir biabırçılıqdır. Ay Gədəbəy rayonunun icra hakimiyyəti, ay Bərdənin icra hakimiyyəti, Ruhiyyəni dəli eləmişdiniz. Ruhiyyə ekspertizadan sağlam çıxdı. O ananın psixoloji problemi var deyib məhkəməyə vermişdiniz. İki uşağı aparılıbdır. Biri Sankt-Peterburqda, biri buradakı qaynananın əlində. Ana həm ərin itirib, həm balalarını itirib. Bu nə ədalətsizlikdir? İndi mən sizə müraciət edirəm. Gədəbəy rayonun, inanıram da ki, o məhkəmə, çünki bizdə dəfələrlə orada iş olubdur, ədalətli qərarlar. Ədalətli, qanun. Yəni, mən qanundan kənar yox. Həqiqətən də ədalətin zəfər çalmasını istəyirəm bu məsələdə. İnanıram, ayın 12-sində Tahir müəllim mənə şad xəbər verəcəkdir. Mən onu istəyirəm. Ülviyənin məsələsi var. Ülviyə uşağı qaçırılıbdır. Ər həbsdədir hal-hazırda. Aliment vermədiyinə görə. Uşaq kimin yanındadır bilinmir. Sumqayıt polisinə müraciət eləmsən. Gədəbəydə müraciət elədin. Gədəbəydə də polisə müraciət eləyibdir. Mikrofon verək. Sumqayıt polisi deyir, get Gədəbəyə. Gədəbəy polisi deyir, get Sumqayıta, hə? Gədəbəy polisinə zəng vurduq. Bizə Sumqayıt polisinə müraciət elədik. Dedi ki, biz baxmırıq. Alimentin icrası Sumqayıt icra şöbəsində. Yox, Gədəbəy icra şöbəsində. Gədəbəy icra şöbəsi axtarış verməlidir. Borçlunun olduğu yer müəyyən edilməlidir. Borçlu gətirilməlidir icra şöbəsinə. O, ya ödəməlidir, ödəmirsə, inzibati məsuliyyətə cəlb edilməlidir. Söhbət bundan gedir. Amma əsas məsələ odur ki, hələ uşağın o şəxsdən alınıb buna verilməsi ilə bağlı məhkəmə qətləməsi yoxdur. Bu gün ancaq alimiyyətdir hələ. Ona görə siz yenidən müraciət edin məhkəməyə. Uşağın ondan alınıb sizə verilməsi ilə bağlı. Nə etdi Orxan bəy? Sizsiniz vəkili. Müraciət edirsən. Uşağı vermir ki, müraciət edirsən. Tahir müəllim, bu qızla bağlı bir video tapıblar. Orxan bəy, niyə danışmırsınız? Bu şeyləri araşdırmadınız mı? Mən bir 4-5 dəfə cəhd elədim danışmağa. Sözüm kəsilir, yəni belə çalışıram, izah edeyim fikrimi, amma sözüm hər dəfə kəsilir. Bu qızla bağlı bir video çıxarıbdır ki, qızın belə videosu var. O videoya baxdın. O video mən görməmişəm. Yəni, görmədiyim bir məsələ haqqında da, yəni heç bir məsələ. O nə videodur? Yəni, videonun nədən ibarət olması, yəni deyilər ki, polis hər hansı bir reyt keçirir və xanım əxlaqsızlıqla məşğul olanda onu tutublar və görüntü var. Yəni, belə bir video məhkəməyə də iddia əsasında göstərir ki, məhkəməyə təqdim olunur, məhkəmənin qətnaməsində hər şey aydın göstərilir. Amma siz görmədiniz həməmiz. Əgər belə bir hal olsaydı, yəni sözsüz ki, məhkəmə
Çünki birinci instansiya məhkəməsində də, apellyasiya məhkəməsində də ata uşağın onun himayəsinə verilməsini istəyib məhkəmə qaydasında. Belə bir hal olsaydı, məhkəmə uşağı anada verib və aliment müəyyən etməzdi. Yəni, görünür ki, o videolar ya görsənən şəxs oxşarlıq ola bilər. O, hər oxşarlıq o demək deyil ki, şəxs özüdür. Yəni, bu hal təsdiqin tapmadığına görə... Sən ümumiyyətlə elə bir... Xeyr, xeyr, keçən yayıs mən onların evlərində olmuşam. Qeyd edeyim ki, Elçin biraz öncə dönəcəm bu məsələyə. Axtarırdıq keçmiş polis işçisi evdən çıxıb gedib və geri dönməyib Elçin. Onun qaçdığı, qoşulub getdiyi iddia edilən 63 yaşlı Nur xanım xəttə qoşulmaq istəyir. Xəttə qoşulmaq istəyir. Mikrofonu götürün. Nə dediniz? Nur xanım, danışmaq istəyir. Hər zaman tapmıyım, bəzi ikmək cəhddi, qurtuluşdu. Hə, deyirsiniz tapmıyım, axtarmıyım. Bəzən, özünüz bilirsiniz. Yaxşı, düz deyirsiniz. Qoyun görək hələ Nur xanım nə deyir. Bağlayın Şahin. Baş sponsorumuz Medeira Hospitaldır. Təşəkkür edirəm Medeira Hospitalına və... Bu aylar ərzində Medeira Hospitalının dəyərli qulaq-burun-boğaz cərrahı Tural Hacı Mirzəyev bizimlə oldu. Bilirsiniz ki, bu həftə sonu biz artıq vidalaşacaq sizlə sentyabra qədər əziz tamaşaçılar. Və bugün eşitdim ki, Tural bəy üçün gələnlər var. Mən dönəcəyim Tural bəy, sizə birazca səbr edin. Qulaq, burun, boğaz, boğazında problemi olanlar bilsinlər ki, Türkiyədə təhsil alan uzman doktor, özə Hacıtəpə Universitetində hər adam təhsil almır, onu da deyim. Türkiyənin ən məşhur universitetlərindən biridir. Bütün yay boyu Rusiyadan, xarici ölkələrdən gələn bütün xəstələr müraciət edə bilər 055-664-77-55-ə. Merinos Mebelə təşəkkür edirəm. İndi Merinos Mebeldə yataq, qonaq və divan dəstəyi üçü bir arada cəmi 3950 manatdır. Merinos Mebel yataq dəstə alana qonaq dəstə hədiyə edilir. İstədiyiniz yataq dəstə ilə birgə hədiyə edilən qonaq dəstələr arasından seçim etmə imkanı yaradır. 1+1 kampaniyasına indi yeni sezon mebellərdə daxildir. Babək Prospekt 64-də Xırdalan şəhəri Riyad Ticarət Mərkəzində şöbələri var. Merinosun müraciət edin. Digər bir sponsorumuz bizim Dulce Gold'dur. Tam təbii sarı kök Əziz tamaşaçılar, mənim qeyd edirəm, hər zaman yenə də deyirəm, mən istəyirəm ki, mənim qəbul etdiyim o keyfiyyətli və inandığım istər tabletlər olsun, istər kapsullar olsun, istər çaylar olsun, hər biriniz alasınız. Çünki həqiqətən də bugün indiki zəmanəmizdə bu gördüyümüz xəstəliklər ki var, bu xəstəliklərin qarşısını bir yolla, bax, bu cür təbii vasitələrlə almaq lazımdır və bu da mənim kimi tanınmış insanların borcudur ki, sizə doğruları çatdırsın. Dulce Gold Amerikada istehsal olunur, Amerikadan gətirilir. Bütün xəstəliklərin dərmanıdır. Ən əsası, xərçəng xəstəliyinə yox demək istəyənlər rahat şəkildə 012-929-a zəng edin, birbaşa evinizə gətirilsin. Digər bir sponsorumuz bizim Azərbaycanın tək və yeganə transplantoloqu Mircəlal Kazımidir. Fəxrlə, qürur hissi ilə deyirəm ki, bugün qaraciyər və böyrək köçürtməsində Mircəlal Kazımi tək doktordur. Azərbaycanda 700-dən artıq köçürmə həyata keçirib. Bizim Səkinəmiz ki, var idi. Səkinəni həyata qaytaran doktorlardan biridir Mircəlal Kazımi. Qaraciyər, öd yollar, böyrək xəstəliklərinizlə bağlı xarici ölkədən, Rusiyadan, Ukraynadan, Orta Asiyadan gələnlər bütün yay boyu növbədən kənar Mircəlal Kazımi sizi qəbul edəcəkdir. 055-776-88-99 əlaqə nömrəsidir. Digər bir sponsorumuz Azərbaycanın keyfiyyətli çayı, nömrə bir çayı Saro çayıdır. Şrilankada dağlardan, çiçəklərdən yığılır. Dadı, tamı, keyfiyyəti söz yoxdur. Bir dənə onu deyirəm ki, rahat şəkildə. Elə bilin ki, həyatınızdakı gicitkəni çıxarıb, atıb suya içirsiniz. Gicitkənin nə qədər təbii olduğuna inanırsınızsa, kəhliyotunun nə qədər təbii olduğuna inanırsınızsa, Saro çaylarına da elə inanın və rahat şəkildə qəbul edin. Digər bir sponsorumuz Ağız Üçənə Cərrahi implantolog doktor Sənan Xankişiyevdir. Ağız Çənə Cərrahiyyəsinin hər növ əməliyyatları, çənənin plastik cərrahiyyəsi, dişlərin implantasiyası,
implant üstü protezləmə, sümük azlığı olan zonalarda diş implantasiyası aparılması, bütün dişinizlə bağlı nə problemləriniz varsa Sənan xan kişiyə müraciət edə bilərsiniz. Uzaq bölgələrdən gələn xəstələr üçün əlavə güzəştlər var və onun çalışdığı mərkəzdə Koreya implantlarına 20 il zəmanət var və bir implantın qiyməti 370 manatdır. Digər bir sponsorumuz Azərbaycanın tanınmış nömrə bir urolog-androloqlarından olan Bəxtiyar Hüseynovdur. Türkiyədə təhsil alıb, uzman doktor kimi geri gəlib və bugün böyrəyində problemi olan bütün xəstələri rahat şəkildə müraciət edə bilər. Yəni, uroloji-androloji kişi sonsuzluğundan əziyyət çəkən hər kəs Bəxtiyar Hüseynova müraciət edə bilər, çünki o tanınmış və peşəkar doktorlarımızdan biridir. Əlaqə nömrəsini deyim. Xüsusilə də Rusiyadan, xarici ölkələrdən gələnlər sıradan, heç bir sıraya yazılmadan növbədən kənar qəbul ediləcəksiniz. 055 694 40 50 əlaqə nömrəsidir. Digər bir sponsorumuz Aytən Səfərova, Azərbaycanın tək və yeganə sonsuzluq mərkəzi. Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzidir. Bu arada sabah Aytən Səfərova studiyamızda olacaqdı. Sürprizi də var. Bizə nə olacaq? Mənim üçün də maraqlıdır. Tüp bəbək süni mayalanmada nömrə bir doktor. Rusiyadan, xarici ölkələrdən gələn bütün ginekoloji problemi olanlar və o cümlədən tüp bəbək, yəni o sonsuzluqdan əziyyət çəkənlər rahat şəkildə gələ bilərlər. 050-455-82-82 əlaqə nömrəsidir. Növbədən kənar qəbul olunacaqsınız və tüp bəbək süni mayalanma 3500 manat Aytən xanımın mərkəzində. Digər bir sponsorumuz Azərbaycanın akademiya kimi mərkəzidir. Narınçə Psixologiya Mərkəzi, oranın adını Akademiya qoymuşam. Çünki bugün bir çox mərkəzlərdə məhz Narınçə Psixologiya Mərkəzinin mütəxəssisləri fəaliyyət göstərir və hal-hazırda 8 region üzrədə fəaliyyətini davam etdirir. Gəncədə, Mingəçevirdə, Sabirabadda, İmişlidə, Qubada, Şəkidə, Masallı, Qəbələ, Bərdə. Uşaqlarınızda kəkələmə varsa, nitqində problem varsa, yaddaşında problem varsa, autizm testinin ölçülməsini istəyirsə, elə böyüklərdə psixoloji problem varsa, zəng edin, qəbula yazılın. 077-225-15-01. Cahit Şahbazova təşəkkür edirəm. Bugün Azərbaycanın ən böyük göz mərkəzlərindən biridir ki, tibbi avadanlıqlar ki var, Almaniyadan gətirilib, çəp gözlük, katarakta, mirvari suyu. Bax, bununla bağlı Cahit Şahbazova müraciət edə bilərsiniz. Xarici ölkələrdən gələnlər də bilsinlər ki, bütün yay boyu növbədən kənar qəbul ediləcəksiniz. Elçinin bərabər olduğu, özündən 12 yaş böyük olduğu deyilən Nur xanım telefon xəttindədir. Ay Nur xanım, elçin hardadır? Doğuş Naidənin yanına getdi. Ay Allah! Bağırsay, hoş gelmişsin. Hoş bulduk canım. Doğuşla ilə bir bağlı 13 yaşında bir xatirə bölüşmək istəyirəm. Düşündüm ki, doğuşla ac qalacaq, nəfəsi çatmayacaq. Nənə ilə nəliyəm, doğuşla buradan xilas ilə nəliyəm. O zaman yeriyirdim. O görüşdə nələr oldu? Əgər mən o qədər ona əzab verəcəyimi bilsəydim, doğuşda ağlamayın. Ağlarsan mən üzülürüm. Biz senin için buradayız. Komşunuz açken tok yatmayın. Günün birinde siz de aç kalırsınız. Naidənin gəlsin. Naidə izləyək biz. Mən istəyirəm o rolik izləyək biz. Mənim hər zaman bir istəyim olub bu insanlardan. Bu neçə ildir artıq? 25 il oldu. Hələ üzümə söz dedirtməmişəm. Həmişə mən işi o qədər qaydasında görürəm ki, qarşımdakı insanı incitməyəm. Və qarşımdakı insandan daha çox özümü düşünmüşəm. Bütün iş yerlərində, hər yerdə belə olsa, belə olur. İşə məsuliyyətlə yanaşmaq və işi sevmək. Sevmədiyim iş üçün mənə 1 milyon dollar da, 1 milyon dollar, bəlkə də mənim nə qədər problemlərimi əldə edəcəkdir. Amma işimi sevmirəmsə və mənə 1 milyon dollar da versələr, mən orada işləmirəm. Çünki
üzümə sözler üzmək istəmədim. Hə? Elçinin bacısı. Asılıdır. Xəttədir mi Nurxanım? Xəttə qalıb asılı. Xəttədir sona qədər xəttə qoşun. Tural bəy, mən sizə çox minnətdarım. İnşallah sizin sujetiniz var idi, onu tapar bizim təzə gəlibdi. Bizim sujetlərimizi verən şəxs. Təzə gəlməyən, amma çatdırıb verə bilmir yəni. Verişə baxmır yəqin. Ay, Zeydid, gəlin bura Tural bəy. İnşallah sizin, biz rolik hazırlamışıq. Aylardır ki, bizlə olmuşsunuz. Mən sizə çox təşəkkür edirəm. Bu həftə biz artıq 5-ci gün ola bilməyəcəksiniz bizimlə. Amma mən özümə bir borc bilirəm ki, sizə təşəkkür edim. Bizimlə olduğunuz üçün, bizimlə birlikdə neçə-neçə insanın dərdinə şərik olduğunuz üçün, Ramazan aksiyamızda fəal iştirak etdiniz, Tovuzda yüzlərlə insanı qəbul etdiyiniz üçün mən bütün tamaşaçılarımız adından sizə dərin təşəkkürümü bildirirəm. İzləyək. Azərbaycanın bir nömrəli qulaq-burun-boğaz doktoru və Türkiyədə təhsil alıb, Türkiyədə xəstəxanalarda çalışan uzman doktorumuz. Onlarla insanı pulsuz müayinə etdi və onlarla insan əməliyyat olundu. 50-yə yaxın insan əməliyyat olundu Tural bəyin yanında. Mən sizə dəqiq statistik məlumatlar verirəm. Çünki hər bir məlumatları mən əlimdə sənədlərlə, yəni əməliyyat sənədləri ilə bağlı. Mən sizə çox minnətdarım Tural bəy. Ölkənin nömrə bir qulaq-burun-boğaz həkimi sizsiniz. Bunu mən sizə deyirəm. Elə deyilmi, balalar? Hə? Çox sağ olun. Sən Tovuzdan gəlmişdin deyəsin. Ay canım Tovuz, ay ürəyim Tovuz. Çox sağ olun, Allah köməyiniz olsun. Allah sizlə razı olsun, balalarınız sağ olsun. Tural həkimə də qurban olun, çox sağ olun. Sən Allah, əllər brilliantdı mı? Bəli, bəli. Mən deməli artıq qızıl olanlardan işləmirəm. Ona da qurban olun. Ana, mən əlləri brilliant olanlarla işləyirəm. Çünki deyir, brilliant, özə brilliant özə bilirsən harada o. O, şey var, pəmbə brilliant. Yo, yo, yo. Bəli, o Kongoda zatda deyir. Bəli, bəli, orada özdə pəmbə, türklər ona pəmbə brilliant deyir. Mən o cür əl pəmbə olmadı işləmirəm. Sadəcə bir şey də çatdırmaq istəyərdim. Bura gələn insanlar var, amma gələ bilməyən, amma gəlmək istəyən insanlar da var. Bilirəm, bilirəm, bilirəm. Onların hamısını salamlayıram. Rayonlardan gələnlər vardı, bir sürü gələ bilməyən müəyyən işlərdən dolayı və ya xəstə olduğu üçün və s. Amma onlar gələ bilməsələrə salamlarını, təşəkkürlərini bizə ilətlər və sizə də ilətlərimizi istəyirəm. Çox təşəkkür edirəm. 50 nəfər mən deyərdim, 50-dən 50-yə pulsuz əməliyyat etdi. Qulağın, burnun, boğazın. Siz nömrə bilirsiniz. Allah etdiyiniz yaxşılıqları
deməli, balalarınızın qabağına çıxarsın. Buradan Piraya xanımı öpürəm, bağrıma basıram. O gözəl balaca balasını, yeni doğulmuş balasını bağrıma basıram. Allah etdiyiniz yaxşılıqları qarşınıza çıxartsın. Siz təkcə bu 50 nəfəri pulsuz əməliyyat etmədi. Siz yüzlərlə insanı müayinədən keçirtdi. Siz burada çıxıb başqa həkimlərə xaricə göndərdiyimiz əməliyyat üçün insanlara cibinizdən pul verdiniz. Qardaş, haqqını həlal et. Bir iş gördüyümü düşünmürəm şəxsən, amma yenə də əlimizdən gəldiyi qədər ilə haqqını həlal et, qardaş. Mənəvi olaraq dəstək olmağa çalışıram. Haqqını həlal et. Çünki siz, sizin borcunuz yoxdur kiminsə qarşısında. Siz Allah naminə edirsiniz. İnsanlıq naminə edirsiniz. Və insanlıq naminə, Allah naminə etdiyiniz bu yaxşılıqları sən axtarıramın onlarla izləyicisinə pulsuz göstərdiyiniz xidmət üçün mən sizdən halallıq istəyirəm. Estağfurullah. Sizin sayənizdə əslində siz vəsilə oldunuz. Siz olmasa, sizin problem olmasa yaxşı, biz də bu şeylərə ulaşanmazdıq. Gəlin alqışlarla bu əməliyyat olunub və sağlamlığına qovuşan balalarımızı, analarımızı, bacılarımızı yola salaq. Tural bəy, sizi də yola salıram. Sizi də yola salıram. Tural bəylə, yəni bu bizim artıq sonuncudur bu sezon üçün. Sonuncu dəfə efirimizdədir. İnşallah. Gələn sezondan bir yerdə olur. İnşallah. İnşallah. Sizə uğurlar arzulayıram. Çox sağ olun. Təşəkkür edirəm. Əlimə imkan düşmüşkən onu da deyim. Naidəyə kömək edəcəksiniz. Bacımıza da bəli, sabahlar inşallah göndərəcək. Sabahda Naidəyə 500 manat kömək edəcək Tural bəy. Alqışlarla yola salıram sizi. Boyun görüşüm. Birdən başıma bir iş gələr. Gedərəm təkrar. Alqışlarla yola salıram. Gedin Tural bəy də, sizi də. Və əziz tamaşaçılar. Naidənin, gəlin biz rolikə dönək. Dönək. Onlarla köməyə ehtiyacı olan insanlara yardım edən izləyicilərimiz. Bu dəfə Naidə üçün bir ürək olaq. Ona... Sabah elçinin o qaçdığı deyilən qadın var, ha, Nurxanım, o olacaqdı xəttə, amma Naidəni unutmayaq. Nurxanım amma xəttədir, hə, Nurxanım, xoş gördük sizi. Sabah efirə gələ bilərsiniz? Salam, xoş gələm. Gələ bilərsiniz efirə sabah? Mən sabah efirə xanım, mən olaraq xoş gələm xanım, mən efirə qımaq istəmirəm. Yaxşı, sabah görüşər, bu məsələni müzakirə edəcək, sağlıqla qalın, hələlik. Baş sponsor Medera Hospital. Sponsorlar Merinos Mebel, uzman uroloq, androloq, cərrah Bəxtiyar Hüseynov, Narınç Uşaq Psixologiya Mərkəzi, Aytən Səfərova Sonsuzluq Mərkəzi, Sarov Çayları, Ağız və Üz Çənə Cərrahı, implantoloq, Doktor Sənan Xankişiyev, cərrah transplantoloq, tibb üzrə fəlsəfə doktoru Mircəlal Kazımi təqdim etdi. Sən axtarramı izləyə bilməmsiniz, o zaman rahat olun. Nə edəcəksiniz? Xəzər Medianın YouTube kanalına abunə olacaqsınız və sonra da rahat-rahat sən axtarramı izləyəcəksiniz.